Salam dəyərlib tələbələr, hər vaxtdan xoşbəxt. Bu gün ikinci sət test toplusundakı maqnit sahəsi və maqnit induksiyasının izahlı həllərinə baxacağıq. Birinci sualdan başlayaq. Maqnit induksiya vektorunun modulu hansı ifadə ilə təyin edilir? Yazaram F maksimum bərabərdir IBL-dən Burada F maksimal qüvvənin qiyməti, i cərəyan şiddəti, B maqnit induksiya vektoru, L uzunluqdur. Bizdən maqnit induksiya vektorunu soruşur. B də bərabər olacaq F maksimal bölək i elə. Birdə düzgün cavab olacaq E variantı. Baxın, şəRTTdə bizə delta L verilib də uzunluğu. Uzunluq yəni dəyişə bilər. Bəzən məsələlərdə L1 elə 2 verilə bilər. Bu da onda bu düsturundan həll edəcək F maksimal bölək i elə. Deməli o da bizə maqnit induksiya vektorunu verəcək. Birinci üçün cavab oldu E variantı. İkinci suala baxırıq. Maqnit induksiyasının vahidi hansıdır? Maqnit induksiyasının vahidi Tesladır. Üçüncü suala baxırıq. Maqnit nüfuzunun vahidi hansıdır? Maqnit nüfuzluğu deməli ağsız kəmiyyətdir, vahidi yoxdur. Üçüncü düzgün cavab oldu B variantı. Dördüncü suala baxırıq. Maqnit induksiya vektorunun istiqaməti hansı qayda ilə müəyyən olunur? Baxın şəkllə baxsaq, altıncı sual. Deməli, şəkllə baxsaq sağ əlimizi elə tutmalıyıq ki, baş barmaq cəryanın istiqamətini bükülən 4 barmaqda bizə maqnit induksiya vektorunu versin. Baxın məsələn burada şəkil müstəvisindən bizə doğru da hardan bildik? Çünki xdir. Baş barmağımızı elə tuturuq ki, perpendikulyar istiqamətdə baxın şəklinə daxil olsun. Bucür əlimizə tutduqda bu 4 bu barmaqda burlacaq soldan sağa və yaxud sağ əqrəbi istiqamətində burlanacaq. Buna görə də deməli Maqnit induksiya vektoru burğu qaydası ilə müəyyən olunur. 4-də düzgün cavab oldu E variantı. 5-ci suala baxırıq. Feromagnitin feromagnit xassələrinin yox olduğu temperatur, deməli, kürli temperatur adlanır. 5-də düzgün cavab oldu A variantı. 6-cı suala baxırıq. Bizdən şəkil müstəvisinə doğru perpendikulyar istiqamətdə yönəlmiş düz zəriyanın maqnit sahəsinin induksiya xətlərinin mənzərəsi hansı şəkildə düzgün təsvir edilmişdir? Bir də qeyd edim cəryan istiqamətinə baxın, perpendikulyar isti... deməli baş barmağımız perpendikulyar istiqamətdə daxil olacaq. Bu bizə cəryan istiqamətini göstərəcək və bükülən dörd barmaqda maqnit induksiya vektorunu bizə göstərir. Baxın, şəkil heç vaxt A, C və E variantlarında kim ola bilməz. Yəni bunlar səhvdir. Ya B-yə ya da D variantı olur. Sağ əlimizi deməli cəryan istiqamətində daxil etsək baş barmağımızı dörd barmaqda baxın bu istiqamətdə sağ dəqiqəvi istiqamətində yönələcək. Ona görə altdə düzgün cavab oldu B variantı. 7-ci suala baxırıq. 7-ci sualda da əksidir. Burada da şəkil müstəvisindən bizə doğru yönənlibdi. Deməli şərti oxuyuram. Şəkil müstəvisindən bizə doğru perpendikulyar istiqamətdə yönəlmiş düz zəriyanın maqnit sahəsinin induksiya xətlərinin mənzərəsi hansı şəkildə düzgün təsvir edilmişdir? Az əvvəldə qeyd elədiyim kimi A, B, C variantları çıxırıq. Bunların heç biri ola bilməz. Baxın, şəkil müstəvisinə bizə doğrudur, nöqtədədir. Deməli baş barmaq şəkildən bizə doğru perpendikulyar yönəldir. Sağ əlimizi tuturuq belə. Baxın baş barmağımızı göstərib. 4 barmaqdakı maqnit induksiya vektorunun istiqamətini göstər. Baxın burada da sol, sağdan sol olacaq. Yəni başqa sözlə desəm sağ dəqriyin əks istiqamətində. Baxın o da oxunucu bu istiqamətdə olur da. 7də düzgün cavab olacaq E variantı. 8-ci suala baxırıq. Maqnit sahəsinin induksiya vektorunun modulu hansı nöqtədə ən böyükdür? Maqnit sahəsinin induksiya vektoru maqnit xassəli olduğuna görə burulğalının sahədə modulu ən böyük olacaq. Baxın orada 1 nöqtəsindədir. 8-ci də düzgün cavab oldu. D variantı. 9-da nə deyir? Hansı nöqtədə ən kiçitdir? Deməli, maqnit induksiya vektorunun maqnit sahəsinin induksiya vektorunun modulu ən kiçik olması üçün baxın bu sahədən ən uzaqda olması lazımdır. Bu da 3 nöqtəsidir. 9-da düzgün cavab oldu B variantı. 10-cu suala baxırıq. Induksiyası 0.12 T olan xarici maqnit sahəsinə yerləşdirilən və maqnit nüfuzluğu 600 olan metal daxilindəki maqnit induksiya vektorunun qiymətini hesablayın. Düstur yazsam, maqnit nüfuzluğu deməli μ-dur. Nəyə bərabərdir? μ bərabərdir B bölək B0-a. Baxım, indi bizə nə soruşur? Metal daxilindəki maqnit induksiya vektorunu soruşur. Burdan B-ni tapsam, B nəyə bərabər olar? μB0-a bərabər olar. O da bərabərdir μ nə qədərdir? 600-dü. 600 vuraq 600 B0-da 0.02-dir. Oradan nə qədə edəcək? 12 testlə edəcək. Onda düzgün cavab oldu 12 Tesla, yəni C variantı. Baxırıq 12-ci suala. F maksimal bölək BI ifadəsi ilə hansı fiziki kəmiyyət təyin olunur? Olduğu kimi yazacam. F maksimal bölək BI BI O da bərabərdir F maksimalın yerinə yazaram IB L Bölək aşağıdakı fadanı yəsam BI B-lər gedər, i-lər gedər, l-qalar bu da bizə uzunluğu verir. 12-də düzgün cavab oldu. Naqlin uzunluğu, yəni B variantı. 13-cü suala baxırıq. F maksimal bölünmüş B ilə ifadəsilə hansı fiziki kəmiyyət təyin edilir? Yenə F maksimal, yenə yəni IB el yazıb B elə bölsəm i qalacaq. i də cəliyan şiddətidir. Naqil danxan zəryan şiddəti. 13-də düzgün cavab oldu C variantı. 14-də də yenə F maksimumun yerinə yazarıq IBL. IBL-də I-ə bölsəm B qalacaq. O da maqnit induksiya vektordur. Maqsisin induksiyasıdır. 14-də düzgün cavab oldu B variantı. 15-ci suala baxırıq. Newton bölək amper vurax tesla ifadəsi hansı fiziki kəmiyyətin vahidinə uyğundur? Olduğu kimi yazacam. Nyuton bölək amper vurax Tesla. Nyuton nəyin vahididir? Qüvvənin vahididir. Yazıram F bölək amper cəryan şiddətinin i vurax Teslada maqnit induksiya vektorunun, yəni B-nin maqsadsin induksiyasıdır. Baxın, burada F-in yerinə yazıram iBL Yenə bu ifadəni aşağıdakı ifadəyə bölsəm, yəni IB-yə bölsəm, i-lər gedər, b-lər gedər, l-lər o da bizə uzunluğu verəcək. 15-də düzgün cavab oldu. C variantı. 16-cı suala baxırıq. Newton bölək Tesla vuraq metr bərabərdir. Newton yenə qüvvənin vahidini yazaram F bölək Tesla. Maqnit sahə induksiyasını yazaram B vuraq metrdə, deməli uzunluğun vahididir. Yenə F-in yerinə yazaram IBL bölərəm BL-a. B-lər gedər, L-lər gedər, I cariyan şiddəti qalacaq. O nöqtədə düzgün cavab olacaq C variantı. 17-ci suala baxırıq. Burğu qaydası ilə hansı fiziki kəmiyyətin istiqaməti təyin edilir? Maqnit induksiya vektorunun. 17-də düzgün cavab ol da D variantı. 18-ci suala baxırıq. Nikel üçün kürə temperaturu 365 dərəcə Selsidir. Hansı temperatorda nikel ferromaqnit xassəsinə malik olacaq? Deməli. Baxın, temperaturu Kelvinə çevirmək üçün yazaram 365 + 273. Neçə eləyəcək? 638 Kelvin. Deməli, baxın, 638 Kelvindir neçə üçün? Qüri temperaturu. 638-dən yuxarı olanlarda feromagnit xassəsini itirəcək. Yəni 638 Kelvinə qədər qızdırdıq da, feromagnit xassəsi itmir. Ona görə baxın 638 dən kiçəyansıdır, 632 Kelvindir. 18-lə düzgün cavab oldu B variantı. 19-da da eynisidir. Polad üçün kürə temperaturu 735 dərəcə Selsisdir. Hansı temperatorda polad feromagnit xassəsinə malik deyil? Kelvinə çevirəcək və Kelvindən yuxarı olan cavabda feromagnit xassəsinə malik olmayacaq. 735-in üstünə 273 gəlsək nə necə eləyər? 1088 Kelvin eləyər. 1088 yuxarı temperaturda 18 C-dən yuxarı temperaturda polad feromagnit xassəsini itirəcək. Baxın, adam 1020 C-nin oyğundur. 19-da düzgün cavab oldu E variantı. 20-ci suala baxırıq. Hansı halda hərəkət edən elektronun ətrafında maqnit sahəsi yaranır? Maqnit sahəsinin yaranması üçün deməli elektron düz xəttli bərabər hüsrətlər çikitməli, doğrudur. Elektron çevrüzə bərabər hüsrətlər hərəkət etməlidir. 2 də doğrudur. Elektron düz xəttli bərabər təcil ilə hərəkət etdi. İşte. Hər üç doğrudur. Aha, baxın cavab var da. 1 2 3. 20-də düzgün cavab olacaq C variantı. 21-ci sualla baxırıq. Hansal da hərəkət edən protonun ətrafında maqnit sahəsi yaranır? Düz xəttli bərabər sürətlə hərəkət etdikdə i̇şte. doğrudur. Çevrə zəbərabər sürətlə hərəkət etdikdə i̇şte. doğrudur və bərabər təcil ilə hərəkət etdikdə i̇şte. yenə hər üçü uyğun olacaq. Yarımda düzgün cavab olub C variantı. 22-ci suala baxırıq. Hansı halda verilmiş hesablama sisteminə nəzərən maqnit sahəsi yaranır? Həmin hesablama sisteminə nəzərən elektron hərəkət etdikdə doğrudur. Proton hərəkət etdikdə doğrudur. Yəni hərəkət hesabına yaranacaq maqnit sahəsi. Elektron sükunətdə qaldıqda xeyr, bu sükunətdə qaldığı hal. Sükunətdə qaldığı halda deməli maqnit sahəsi yaranmayacaq. 23-də düzgün cavab olub 1 və 2, yəni D variantı. 23-cü suala baxırıq. Nikel üçün kürə temperaturu 365 dərəcə C. Bunu bayaq Kelvinə çevirdikdə, deməli, nəçə tapdıq? Baxın, 638 Kelvin tapdıq. Hansı temperaturdan nikel feromagnit xassəsinə malik deyil? Deməli, 638 Kelvindən yuxarı temperaturda olmalıdır. Baxın, 650 Kelvin. 23-cü suala düzgün cavab oldu D variantı. 24-cü suala baxırıq. Dəmir üçün kürə temperaturu 735 dərəcə selsidir. Hansı temperaturada dəmir feromagnik xassəsinə malikdir? Bunu da bayaq çevirəndə deməli 735 yazıram. 24-cü səhifəyə baxırıq. 735 + 273 neçə Kelvin eləyər? 1008 Kelvin eləyər. Yəni 1008 Kelvinə qədər dəmir feromagnik xassəsinə malik olacaq. Baxın. C variantından başqa hər bir cavab 1000 Kelvindən böyükdür. 24-də düzgün cavab olacaq C variantı. 25-ci suala baxırıq. Maqnit sahəsinin maqnit təqrəbinə göstərdiyi yönəldici təsirə görə, deməli biz maqnit induksiya vektorunun istiqamətini təyin edirik. Şərtlədə də bizdən onu soruşur. 25-də düzgün cavab oldu A variant. 26-cı suala baxırıq. Cərəyanlı düz naqirin en kəsiyi təsvir edilmişdir. M nöqtəsində 10 yaraddığı maqnit sasın induksiya vektorunun istiqaməti hansıdır? Baxın, M nöqtəsidirsə, M nöqtəsindən, baxın, bu naqilə bir dənə külə çəksəm, baxın, indi burada sağ əlimizi, baş barmağımızı elə tutmalıyıq ki, baxın, şəkil müstəvisindən bizə doğrudur. Çünki nöqtədir. Baş barmağımız deməli şəkildən bizə doğru perpendikulyar istiqamətdə yönəlir. Baxın, dörd barmaqda maqnit induksiya vektorunun istiqaməti deməli hərəkət istiqamətində olacaq. Yəni sağ əqrəbinin əks istiqamətində. Baxın, bucür hərəkət etdikdən sonra, baxın M nöqtəsində hansı istiqamətdə olacaq? Yuxarı istiqamətdə, yəni bir nöqtəsində. 26-da düzgün cavab olacaq D variantı. 27-nin suala baxırıq. Burada da eynisidir. M nöqtəsində onun yaratdığı maqnit sahəsinin induksiyasının istiqamətinə soruşur. Yenə buradan baxın M nöqtə M nöqtəsinə. Yenə baxım. Belə bir sahə çəksə, bura maqnit sahəsi də deyə bilərik. Yenə görüyücü nöqtədir. Yəni şəkil müstəvisinə bizə doğru. Dörd cərəyan istiqaməti başparmağımızı tuturuq. Yenə dörd barmaq maqnit induksiya vektor istiqamətində hərəkət edəcək. Baxın, deməli bucür hərəkət edir sağ dəqiqənin əks istiqamətində. M nöqtəsində də aşağıya doğru yönəlmiş olur. 27-də düzgün cavab olacaq 3 nöqtəsi, yəni A variantı. 28-in suala baxırıq. Cəryanlı düz naqlin ən kəsi ən kəsi təsvir edilmişdir. M nöqtəsinin yaradtdığı maqnit sahəsinin induksiyasının istiqaməti hansıdır? Baxın, burdan bir dənə dövrə çəkəcəm. Daha doğrusu dairə çəkirəm. Maqnit sahəsi yaradım, yəni. Bu dəfə isə baxın, burada xdir. Deməli, bizdən şəkil müstəvisinə doğrudur. Onda baş barmağımız perpendikulyar istiqamətdə bizdən şəkil müstəvisinə doğru olacaq. Bu zaman dörd barmaq da yenə maqnit induksiya vektorunun hərəkət istiqamətində Deməli baxın bu cür olacaq. Yəni sağ tərəf qələbə istiqamətində. Baxın əgər bu cür hərəkət etsə M nöqtəsində də sağdan sola, yəni 5 istiqamətində yönələcək. 28-də düzgün cavab oldu E variantı. 29-uncu suala baxırıq. Burada da eynisidir. Yenə maqnit sahəsini çəkirəm burda və başparmağımla cərəyanın istiqamətini baxın bu cür müəyyən edirəm. Bizdə şəklin müstəvisinə doğru olduğuna görə baş barmağım demək perpendikulyar bizdən şəkil müstəvisinə doğru yönəldi və dörd barmaqda maqnit induksiya vektoru istiqamətdə hərəkət etmiş olur. Baxın, M nöqtəsində də sağa doğru istiqamətdə hərəkət etdiyi üçün M nöqtəsində də yuxarıya doğru olacaq. Maqnit induksiya vektoru. 29-da düzgün cavab oldu. 1-ci nöqtəsi A variantı. 30-cu suala baxırıq. Burdan yəzəsəm 30-cu yer var. Deməli Nyuton / saniyə bölək klon / metr ifadəsi hansı fiziki kəmiyyətin vahidinə uyğundur? Baxın, indi deməli burada sürəti olduğu kimi yazaram. Nyuton / saniyə bölək deməli yükü mən nə ilə əlaqələndirə bilərəm? Baxın, Yükü deməli mən Newtonla əlaqələndirsəm yazaram. Və ya xot bunu necə eləyə bilərəm? Baxın, yuxarıda saniyə var. Q bərabərdir it-dən, i İt cərəyan şiddətidir, amper t saniyədir. Saniyə ilə əlaqələndirdim. Metrdə olduğu qaydada yazacam. Baxın, saniyələr gedər, nə qalar? Newton bölək amper vurax metr qalar. Newton nəyin Qüvvən vahididir? Qüvvənin vahididir. Ampernin vahididir cəryan şiddətinin metrdə uzunluğunun f bölək il f-in yerinə yazaram ibl bölək aşağıdakı ifadə il-lər gedər, l-lər gedər, b qalar. B nədir? Maqnit induksiya vektordur. 30-da düzgün cavab oldu. Maqnit sahəsi induksiyasıdır. 30-da düzgün cavab oldu B variantı. 31-in suala baxırıq. Coul bölək amper vah, metr kvadrat metr ifadəsi hansı fiziki kəmiyyətin vahidinə uyğundur? Buradə yana yazılan dəyərlərin olduğu kimi yazacağam. C ol bölək amper vurax santimetr kvadratı bərabərdir. Baxın, C-nin yerinə yazaram N vurax metr bölək aşağı nöqtə qaydadə yazacağam. Amper vurax saniyənin kvadratı bərabər yoldaşlar 30-cu səhifəyə yazanda məxrəcdən yenə səhv yol verdim. metr kvadrat təbəsinə saniyə kvadrat yazdım. Yenidən yazacam. col bölək amper vurraq metr kvadrat bərabərdir. Colun yerinə yazaram newton vurraq metr bölək amper vurraq metr kvadrat bərabərdir. Baxın. Hər tərəfdən deməli metrə bölsəm sürətdə 1 qalar. Məxrəcdən metr qalar. Newton bölək amper vurraq metr bərabərdir. Newton qüvvənin vahididir. Amper cərəyan şiddətinin uzunluq. Deməli, metrdə uzunluğun vahididir. Qüvvənin yerinə yazaram E B L bölək I L. Zəriyənə şidətlər gəlir, uzunluqlar gəlir, B qalacaq. B də bizə maqnit sahəsi induksiyasını verir. 31-də düzgün cavab oldu A variantı. 32-ci suala baxırıq. Tesla, vuraq, klam, vuraq, saniyə hansı fiziki kəmiyyətin vahidinə uyğundur? Baxın, Tesla magnit induksiyasında b bərabərdir f bölək i l-dən onda yazaram newton bölək amper vurax metr vurax klon yükün vahididir q bərabərdir it-dən onda klon yerinə yazaram amper vurax saniyə vurax baxın bir dənə saniyə var bərabərdir amperlər gedər nə qalacaq newton vurax saniyənin kvadratı bölək metr. Bərabərdir. Baxın, bizdə burada konkret kəmiyyət istəyir. Ona görə mən burda Newton atsam, yəzərəm kiloqram vurraq metr bölək saniyənin kvadratı vurraq sürətdə saniyə kvadrat var, məxrəcizdə də metr var. Bərabər. Saniyə kvadratlar gedər. Deməli, metrələr gedər, kiloqram qalar. Kiloqram da nəyin vahididir? Kütlənin vahididir. 32-də düzgün cavab olacaq B variantı. 30-cu suala baxırıq. Volt vurax saniyə bölək metr kvadratı ifadəsi hansı fiziki şərhiyyətin vahidinə uyğundur? Voltun yerinə yazaram col bölək klon vurax sürətdə saniyə var, məxrəcdə də metr kvadrat var. Bərabər colun yerinə yazaram newton vurax metr, sürətdə saniyə var. Məxrəcdə nə var? klom burax metr kvadrat var. klom burax metr kvadrat bərabərdir. Baxın, hər tərəf metrə bölsəm sürətdə 1 qalar, məxrəcizdə deməli metr qalar. Sürətdəki ifadəni yazıram: newton burax saniyə bölək klom burax metr bərabər. Və xot baxın sürəti yenə belə yazmayım, çünki klon da açılışını yazsam q bərabərdir it-dən. Baxın Sürətdəki ifadəni yazıram, N * saniyə bölək. Baxın, klon yükün vahididir. Q də bərabərdir it edən. Onda klon yerinə yazıram amper * saniyə vuraq. Deməli metr qaldı da. Bərabərdir saniyələr gedər. Newton qüvvənin vahididir. Amper cərəyan şiddətinin metrdə uzunluğunun. Yenə F bölək oldu. F yazarım, i, b, L oldu. F-in yerinə yazıram IBL bölək məxrəcdəki ifadə IL i ler gedər, r ler gedər, b qalacaq. Bu da bizə maqnit sahəsinin induksiyasını verəcək. 33-cü suala düzgün cavab oldu. Maqnit induksiyasının C variantı. 34-cü suala baxırıq. Vat vurax saniyə bölək amper vurax metr kvadrat. Deməli, bu ifadə sans fiziki əməyinlərinin laitinə uyğundur vatın yerinə yazaram. Deməli, vat vuruğ saniyə bizə nəyi verir? Colu verir, elə. Yazarım col bölək məxrəzdəki fada amper vuruğ metr kvadrat bərabərdir. Colun yerinə yazaram newton vuruğ metr bölək amper vuruğ metr kvadrat məxrəzdə var. Yenə metri, metr kvadratla bölsəm 1 bölək metr qalır bu tərəfdə. Newton bölək amper vuruğ metr. Newton qüvvənin vahididir ampər cərəyan şiddətinin metr dozu olmağı. Yenə burda I B L yazsam qüvvənin yerinə. I L-ə bölsəm I-lər gedər, L-lər gedər, B qalacaq və də bizə maqnitasiya induksiyasını verəcək. Deməli, maqnitasiya induksiyası 34-də düzgün cavab olub D variantı. 35-ci suala baxırıq. Cərəyanlı naqillərin n kəsikləri təsvir edilmişdir. Kvadratın təpələrində yerləşən cərəyanlı naqillər tərəfindən onun mərkəzində yərləşən cərəyanın naqilə təsir edən amper qüvvələrin əvəzleyicisi hansı istiqamətdə önələr? Baxın, eyni işarəlilər bir-birini cəzb edir, əks işarəlilər isə bir-birini itəliyir. Baxın bu yuxarıdakı sağ və sol. Baxın burdakı rəqəm yazsam belə yerinə 1 2 Baxın bu çərirəm. Son bu 2-ci, bu 3-cü, bu da 4-cü. Mərkəzdəki 5 olsun. Baxın, 2 və 3 cərəyan tərəfindən buna itələmə qüvvəsi tətbiq olunur. Baxın, amper qüvvəsi, deməli, istiqaməti bu cür olacaq, çünki əks işarəlidir. Eyni işarəli isə bir-birini cəzb edəcək. Baxın, 1 ilə 4 özünə cəzb edir, də? 3 ilə 2 isə baxın, bu əks işarəli olduğuna görə itəliyir. onda amper qüvvəsini əvəzləyitsə aşağıya doğru yönəldəcək. 35-də düzgün cavab oldu A variantı. 36-cı suala baxırıq. Baxın burada da yenə eynisidir. Bu 1 olsun, bu 2, bu 3, bu 4, bu da 5. Baxın bizə deməli onun mərkəzində yerləşən caryanın ağırlıq təsirindən amper qüvvəsini əvəzləyitsin soruşur. Burada yenə Əks işarələr bir-birini itəliyər, eyni işarələrlə bir-birini cəzb edir. Baxın 1 və 4 mərkəzdəki baxın İ5-i itəliyəcək. Çünki əks işarəlidir. Amma 1 və 3sə, 2 və 3sə özünə cəzb edəcəksin, çünki eyni işarəlidir. Onda yekun əvəz edici qüvvə hara yönələr? Baxın yuxarı istiqamətdə. O sualda da düzgün cavab oldu B variantı. 37-ci suala baxırıq. Cərayanlı çərçivə şəkil müstəvisində yerləşir. O nöqtəsində maqnit induksiya vektorunun istiqamətini göstərin. Əgər cərayanın istiqaməti sağ əqrəbin əksinə yönələrsə, baxın sağdan sola doğru yönəlir də. Bu zaman maqnit induksi vektoru şəkil müstəvisindən bizə doğru yönələcək. Və yaxud bunu başqacür necə tapa bilərik? Baxın, cərəyanın istiqaməti həmşə çöl tərəfi x olacaq. Çöl tərəfi x. Baxın bu tərəfdən yazıram. Çöl tərəfi x olacaq. Daxili isə nöqtə olacaq. Bunu başqacür necə tapa bilərik? Baxın, cərəyanın deyək ki, çöldən xaricdən əgər təmas ediriksə, baxın bururuqsa Baş barmaq bizə cəriyənin istiqamətini göstərəcək. Daxil olduğumuz yer x olacaq, barmağımızın çıxdığı nöqtə isə e, barmağımızın çıxdığı hissə isə nöqtə olacaq. Baxın bucür. Yadda saxlamaq olar. Bucürü yadda saxlamaq olar bunu və yaxud az əvvəl dedim qayda kimi. 37-də oldu şəkil müstəvisindən bizə doğru. Yəni D variantı 38-in sualda da baxın eynisidir. Burda isə sağ dəqiqə əli istiqamətində hərəkət elədiyinə görə Maqnit induksiya vektorda bizdən şəkil müstəvisinə doğru yönələcək, yəni x olacaq. Başqa sözlə necə deyə bilərəm? Baxın, burada yenə əgər barmağımızı cəryanın naql istiqamətində yönəltsək, baş barmaq baxın bu cür olmalıdır da sağ əlimiz. Demək ki, bunu daxildən təmas eləmişik. Baxın, təmas elədiyimiz yer x olur. Barmaqlarımızın çıxdığı yerdə nöqtə Baxın, deməli içəridən necə oldu? X oldu. Yəni bizdən şəkil müstəvisinə doğru. 38-də düzgün cavab oldu B variantı. 39-cu suala baxırıq. Burada yenə bizdən induksi vektorun istiqamətini soruşur. Baxın. Baş barmağımızı cəriyə istiqamətində tuturuq, aşağıya doğrudur bu və yaxud sağ dəqiqə istiqamətində. Bu zaman barmağımız baxın daxildən keçəcək yenə. Daxildən keçdiyinə görə içəri tərəf X olur. barmağımızın çıxdığı nöqtədə baxın barmağımızın çıxdığı hissədə nöqtə olacaq. Bizə o nöqtəsinin indoksiya vektorun istiqamətini göstərir. Bizdə şəkil müstəvsədoğru, yəni E variantı. Videodan sonra, deməli, mövzunun izah verlərindən sonra mən yeni videoda bunların izahını ətraflı şəkildə, deməli, nümunələrlə göstərəcəm. 40-cı suala baxırıq. Cərəyanlı naqilin kəsiyi göstərilmişdir. A nöqtəsindən maqnit sahəsinin induksiya vektoru hansı istiqamətdə yönəlir? Baxın, buradan bir dənə kürə çəksək A nöqtəsinə doğru. Baxın, bu əslində maqnit sahəsidir. Burada görürük ki, deməli bizdən şəkil müstəfsinə doğrudur. Baş barmağımızı, əgər sağ baş barmağımızı perpendikulyar şəkildə baxın şəklə doğru tutsaq, perpendikulyar istiqamətdə. Əlimiz baxın sağ dəqiqə istiqamətində burdur. Bu da bizə dörd barmaq maqnit induksiyasının istiqamətini göstərəcək də. Baxın bizdən nə soruşulur? A nöqtəsinə məhdil sahə induksiya vektorunun istiqamətində nədir? Baxın soldan sağa hərəkət eləyirsə, A nöqtəsinə bu aşağı istiqamətdə yönələcək. Yəni iki istiqamətdə. 40-da düzgün cavab oldu A variantı. 41-ci suala baxırıq. Burada da tamamilə eynisidir mağnes sahəsi çəkili bura. Sağ əlimiz, baxın, baş barmağımız cərəyanın istiqaməti şəkil müstəfsinə bizə doğrudur. Baxın, perpendikulyar istiqamətdə belə duruq. Dörd barmaqda bizə maqnit induksiya vektorunun istiqamətini göstərir. Yəni sağ əqrəbinin əksinə və yaxud sağdan sola. Bucülə gəl hərəkət edərsə A nöqtəsinə baxın yuxarıya doğru yönələcək. 41-də düzgün cavab oldu E variantı. 42-ciyə sola baxırıq qüvvə xətləri şəkildə təsvir edilən bircə maqnit sahəsinin sahəsini təsirlə sərbəst fırlana bilən maqnit təqrəbi hansı vəziyyətdə olar? Baxın, B maqnit induksiya vektoru soldan sağadır. Deməli, cənub qütbü sol tərəfdə, şimal qütbü sağ istiqamətdə olacaq. Çünki maqnit induksiya xətləri cənubdan çıxır, şimala daxil olur. Baxın burdan. Sol tərəf S, e, sağ tərəf N. Düzgün cavab 42-də olacaq D variantı. 43-də də yenə eyni sualdır. Sadəcə bu dəfə maqnit induksiya xətləri aşağıdan yuxarıdır. Deməli aşağı qütb cənub olacaq. Aşağı hissəsi cənub qütb olacaq, yuxarı hissəsi isə şimal qütbü. 43-də düzgün cavab oldu C variant. 44-ə baxırıq. Burada da yenə sağdan soladır maqnit induksiya xətləri. Deməli cənub qütbü sağda, şimal qütbü solda yerləşməlidir. 44-ə uyğun olacaq E variantı. 45-ci suala baxırıq. Burda deyənə yuxarıdan aşağı olacaq. 43-cü sualda yoldaşlar baxın. Mən bayaq desəm yuxarıdan aşağı dedim, burda aşağıdan yuxarıdır. Aşağıda cənub qütb olmalıdır, yuxarıda şimal. 40 43-də düzgün cavab olur C variantı. 45-ci suala baxırıq. Qüvvə xətləri şəkildə təsvir edilən bir cisim maqnitsinin təsiri ilə sərbəst fırlanan bilən maqnit nə qədər hansı vəziyyət alır? Maqnit induksiya xətləri yuxarıdan aşağıdır. Deməli, yuxarı hissədə cənub, aşağı hissədə şimal qütb olmalıdır. 45-ci oğlan olacaq C variantı. 46-cı suala baxırıq. Düzxətlə cərəyanın naqilin maqnit sahəsinin A nöqtəsində yerləşdirilmiş sərbəst dönə bilən maqnin dəqiqəbən vəziyyəti hansı şəkildə düzgün göstərilmişdir? Naqildə cərəyan bizdən perpendikulyar istiqamətdə, şəkil müstəfsəsinə doğru yönəlmişdir. Gördüyük, hamısında x olduğuna görə, baxın, deyək ki, belə bir maqnit sahəsi yaratmışıq sağ baş barmağımızla şəklə daxil olsaq, perpendikulyar istiqamətdə. Yenə 4 barmaq bizə cərəyanın naqilin üz üstədir. Maqnit induksiyasının istiqamətini göstərir, yəni sağ əqrəb istiqamətində. Baxın, A nöqtəsində də ki, aşağıya doğru yönələcək. Deməli, cənub qütbü yuxarıda, şimal qütbü aşağıda olmalıdır. Baxın, cənub qütbü yuxarıdadır, şimal qütb aşağıdadır. 46-da düzgün cavab oldu D variantı. 47-də də, də eynisə, sadəcə şəkildən bizə doğru perpendikulyar yönəlir. Yenə baş barmağımıza baxın, bu cür tutaq sağ, sağ baş barmağımızı. Cəryan istiqamətidir baş barmaq, dörd barmaqda maqnit induksiya vektor istiqamətidir. Yenə sağdan sol olacaq. Baxın bir dənə çevirə çəksəm bura. Yəni maqnit sahəsi yaratsam maqnit induksiya vektoru çaşır. Baxın bu cür hərəkət eləyəcək. A nöqtəsinə də yuxarı doğru yönələcək. Baxın. Deməli maqnit induksiya vektorun istiqaməti həmçinin şimal istiqamətində oldu da, bunu bilirik. Cənubdan çıxıb şimala daxil olur. Burada da həmin qayda olacaq. Baxın, aşağı hissə cənub olmalı, yuxarı hissə şimal. 47-də düzgün cavab oldu A variantıdır. 48-ci suala baxırıq. Maqnit induksiyasının vahidi nəsas vahidlərlə ifadəsi hansıdır? F maksimum bərabərdir IBL-dən. Burdan B-ni tapsam B = F/I elə. O da bərabərdir. Deməli, qüvvənin vahidi N-dur. Cərəyan şiddətinin vahidi Amperdir, uzunluğun vahidi də metrdir. Bərabərdir. Newton belə amper vurraq metr. Bizə nəyə verir? Baxın, Newtonu yazaram, kiloqram vurraq metr bölək saniyənin kvadratı vurraq Ə məhzəcə nə var? Amper vurax metr kvadratı var. Deyilə bunun məhzəcini yazsam. Amper vurax metr var. Üz istəm amper vurax metr var. Burada deməli metrələr getsə nə qalar? Kiloqram bölək amper vurax saniyənin kvadratı. Kiloqram bölək amper vurax saniyə. Hə baxın burada saniyənin kvadratıdır da. Saniyə kvadratı. kvadratı. 48-də düzgün cavab oldu E variantı. 49-cu suala baxırıq. Vat vurax saniyə kvadratı bölək klon vurax metr kvadrat ifadəsi hansı fiziki kəmiyyətin vahidinə uyğundur? Baxın, vatın açılışını yazsam, yazaram kiloqram vurax metr kvadrat bölək saniyənin kubu saniyənin kubu vurax sürətdə saniyə kvadrat var. Məxrəcə nə var? Klon vurax metr kvadrat şu bərabər itdən klon yerinə yazaram amperi vurax saniyə bura baxın bir dənə metr kvadrat var da məxrəcə saniyə kvadrat baxın saniyə kvadratını saniyə üstü 4-ə bölsəm burada saniyə kubunu saniyə vursam saniyə üstü 4 edir. Deməli baxın metr kvadratlar gedər. Surətdə yazaram kiloqram bölək saniyə kvadratlar deməli saniyənə apardı bitə. Kobdan bilini apardı. Məhzə qaldı amper burax saniyənin kvadratı. Bu da bizə nəyə nəyə verər? 1 teslanı verəcək də. 49-da düzgün cavab oldu. Tesla nəyin vahididir? Maqnesiya induksiyasının. Yəni D variantı. 50-ci suala baxırıq kütlələri eyni olan 3 maqnit ipdən asılmışdır. 2-ci və 3-cü maqnitlər şəkildə kimi maqnitlər yaxınlaşdırıldıqda iplərdə yaranan gərilmə qüvvəsinin modulları arasında hansı nisbət doğrudur? Baxın. Eyni qütblər bir-birini itəliyir, əks qütblər isə bir-birini cəzb edəcək. Baxın. Deməli 3-cü ipdən asılmış maqnitə əgər bu maqnit yaxınlaşdırsaq, baxın aşağı tərəf burda ipdən asılan maqnitin aşağı tərəf cənub qütbüdür. Biz cənub hissəsini yaxınlaşdırsaq, maqnit itələniləcək. Baxın yuxarıya doğru qalxsa görə, burada T3 zəifləyəcək də, yəni gərginlik qüvvəsi azalacaq. Amma ikidə təsir etsək, baxın ikinci ipdən asılmış maqnitə təsir etsək, aşağı tərəfi yenə cənubdur, amma biz ona şimal qütbünü yaxınlaşdırırıqsa, aşağıya doğru dartılacaq ib aşağıya doğru dartlar çünki cəzb edəcək. Bu zaman T2-də gərilmə artacaq. Amma T1dirsə maqnit yaxınlaşdırmırıq, yəni bu sabit qalacaq. Yəni nə yuxarıya, nə də aşağıya gərilməyəcəyib. Bu zaman baxın bir də deyirəm, T2 aşağı gəldiyinə görə T2-də gərilmə ən böyük olur. T2 böyükdür T1-dən, o da böyükdür T3-dən. 50-də düzgün cavab oldu E variantı. 51-ci suala baxırıq. Burada da eynisidir. Baxın, əks qütblər bir-birini cəzb edəcək, eyni qütblər bir-birini itələyəcək. T3-ə baxın, aşağıya doğru cəzb edəcək, çünki cənub qütbünü yaxınlaşdırırıq. T2 isə yuxarıya doğru itənlənəcək. Burada T2 azalır, T1-də olduğu kimi qalır, yəni nə yuxarı, nə də aşağı gəlmək. T3 böyük olacaq T1-dən, o da böyük olacaq T2-dən. T3 > T1, o da > T2. 51-də düzgün cavab oldu A variantı. 52-ci suala baxırıq. Düz maqnit 3 bərabər hissəyə bölünərsə, orta hissəsinin 1 və 2 ucunda hansı qütblər yaranar? Baxın, burada yenə əgər 1 və 2 hissəsindən bölsək, fərqi yoxdur. Yenə də bir ucunda şimal, ikinci ucunda isə cənub qütb yaranacaq. 52-də düzgün cavab oldu A variantı. 53-cü suala baxırıq. İki cərəyanlı nağın en kəsi təsvir olunmuşdur. Cərəyanların istiqaməti şəkil müstəvsinə perpendikulyar istiqamətdə bizə doğru yönənlidir, çünki nöqtə şəklindədir. Naqillərdəki cərəyan şiddətləri eynidir. Napillərdən ən uzaqlıqda olan A nöqtəsində maqnit sahəsi induksiyası hansı istiqamətdə yönələr? Baxın, buradan bir dənə də fərz edək ki, baxın maqnit sahəsi çəkili buradan. Yenə Sağ baş barmağımız şəkildən bizə doğru olacaq. Dörd barmaqda bizə maqnit induksiyasının istiqamətini göstərəcək. Baxın, soldan sağa əgər bu cür hərəkət eləsə, yəni sağ dəqiqənin nəcis istiqamətində. A nöqtəsində baxın, sol istiqamətdir, yəni birinci ox istiqamətinə yönələcək də. 53-cü suala düzgün cavab oldu B variantı. 54-cü suala baxaq. Burada da eynisidir, amma baxın bu tərəfdən baxacağıq və şəklə perpendikulyar olaraq daxil olacaq, çünki bizdən şəkil müstəfsinə doğrudur. Onda 4 barmaqda baxın yenə maqnit induksiya vektorun istiqamətini göstərər. Saat əqrəbi istiqamətində gəl hərəkət eləyəcəksə, A nöqtəsində də aşağıya doğru yönəlir. Yəni iki istiqamətində. 54-də düzgün cavab oldu C variantı. 55-ci suala baxırıq. Eyni cərəyanın naqillərin kəsişdir göstərilmişdir. A nöqtəsində yekun maqnit sahəsinin induksiya vektorunun istiqamətini göstər. Baxın, birinciyə baxsaq, bizdən şəklin müstəfisinə doğrudur. Baxın, baş barmağımızla daxil olsaq, baxın bir dənə çevirə çəkiram burdan. Maqnit sahəsi yaradıram. Baş barmağımızla daxil olsaq, maqnit induksiya vektoru baxın A nöqtəsində bu istiqamətdə olacaq. Digər indi isə baxın, şəkildən bizə doğrudur. Maqnit induksiyası sağdan sola olacaq. Sağdan sol olacaqsa, baxın, A nöqtəsindən də bu istiqamətdə yönəldəcək. Və baxın, bizə nə soruşur? A nöqtəsində yekun maqnitisasi induksiya vektoru. Deməli, yekun vektorun istiqamətdə baxın aşağıya doğru olacaq da. 55-də düzgün cavab oldu E variantı. 56-cı sual da eynisidir. Baxın burada yenə birinci şəkildə nöqtədir. Baş barmaq şəkildən bizə doğru olacaq və bu zaman baxın burada qarışıqlığı olsun deyə mən maqnit sahəsi çəkmirəm, birinci də çəkdim. Baxın bu zül hərəkət etdiyinə görə dörd barmaq biz birlikdə maqnin induksiya vektor istiqamətində hərəkət edir. Baxın A nöqtəsində bu istiqamətdə olacaq. Baxın çünki fikirləşin burada bir dənə maqnit sahəsi var. Baxın toxunan istiqamətdə çəksək bucurl olacaq da. Digərində isə bizdən şəkil müstəfsinə doğrudur. Baxın, baş barmaq bucur daxil olsa, perpendikulyar bizdən şəkil müstəfsinə doğrudur. Burulğun dörd barmaqda maqnit induksiya vektoru istiqamətlərdə hərəkət edəcək. Baxın, daha doğrusu maqnit induksiya vektoru ə, bu istiqamətdə hərəkət edəcək, yəni soldan sağa. A nöqtəsində də ki, baxın, çevrəyə gəlsən, istiqaməti bucur olacaq. Və bizə A nöqtəsində yekun maqnit sahəsi induksiya vektorunun istiqamətinə soruşur, o da baxın, bucur olacaq. Yəni aşağıdan yuxarıya. Allahda düzgün cavab oldu, A variantı. 57-ci suala baxaq. K qalxanı qapatdıqda uzlarında bərlik edilmiş 1 və 2 naqillər üçün ELVEN -El diaqramına uyğun bəndləri müəyyən edin. Naqildən axan cəryan yuxarı yönəlmishdir. Baxın, cəryan biz 1-2, baxın bu cür axır. K qalxanı qapasaq təbii ki bu cür axacaq. Deməli 1-ci naqilin istiqaməti aradı, yuxarıdan aşağıya doğru. Baxın bu cürdür. 2-ci isə baxın Buradan axdığına görə aşağıdan yuxarı olacaq. Əks istiqamətdə hərəkət elədiyinə görə bir-birini dəf eləyəcək. Burdan bilirik ki, onda birinci naqilə təsir edən ikinci naqil, deməli birinci naqilə ikinci naqil tərəfindən təsir edən amper qüvvəsi, baxın, sağdan sola doğru olacaq. Həmçinin ikinci naqilə birinci naqil tərəfindən təsir edən amper qüvvəsində soldan sağ olacaq. Yəni bir-birini dəf edəcəklər, çünki istiqamətləri əksdir. Deməli, suallara baxırıq. Nəvidən axın cərəyan yuxarıya yönəlmişdir. Baxın, yuxarıya ikinci naqil yönəlir də. 3-ə uyğun oldu 1. Naqıldan axan cərəyan aşağı yönəlmişdir. Baxın, burdan kəsilinə görə yuxarıdan aşağı yönəlir. 1-ə uyğun oldu 2. Naqilin ətrafında maqnit sahəsi yaranır. Hər iki naqilin ətrafında da maqnit sahəsi yaranır. Naqilə digər naqil tərəfindən təsir edən amper qüvvəsi sağa doğru yönəlmişdir. Baxın, sağa doğru yönələn hansıdır? Baxın, 2-yə doğru yönəlir də. Bir tərəfindən 2-yə doğru. Şərhdə də bizə deyir ki, naqilə digər naqil tərəfindən təsir edən amper qüvvəsi sağa doğru yönəlmişdir. Bu da yeni 2-ci naqilə uyğun olacaq. 4 də uyğun oldu 2-ci naqilə. 2 3 1 4. Düzgün cavab 57 olacaq A variantı. 48-ci suala baxırıq. Baxın, burada əgər açarı qapasaq yenə baxın. Cərəyan bucur axacaq və hər ikisində də ki, cərəyan istiqaməti baxın eynidir. Soldan sağ olur. Bu zaman eyni istiqamətdə olduğuna görə bir-birini cəzb edəcəklər. Yoldaşlar, baxın bura da bir-birini cəzb elədiyinə görə Birinci naqilə təsir edən amper qüvvəsi aşağıya doğru olacaq. Baxın, 2 1-i cəzb edir, düzdür? Bir də deməli 2-yə də təsir edən amper qüvvəsi baxın yuxarı istiqamətdə olacaq. Çünki 1 də ona özünə cəzb edir. Burada deməli şərtdə nə deyir bizə? Naqilə digər naqil tərəfindən təsir edən amper qüvvəsi aşağıya yönəlmişdir. Baxın, bu birinci naqilə təsir edən olacaq. Ona görə 2 1-ə uyğundur üçdə də deyir ki, naqilə digər tərəfindən təsir edən amper qüvvəsi yuxarı yönəlmişdir. Baxın, 2-yə təsir edən qüvvə yuxarıya yönəlir də, bir özünə cəzb elədiyi üçün. İkinci naqil də 3 uyğundur. Deməli, 3-ə doğrun oldu. 3. 4-də nə deyir? Naqilin ətrafında maqnitasiyalanan, hər iki naqilin ətrafında maqnitasiyalanacaq. Baxın, cərəyan tam keçir burdan. 4-də orta uyğun oldu. Birə uyğun oldu 2, 2 uyğun oldu 1, 4, 3-ə də uyğun oldu 3. Düzgün cavab 58-də olacaq. D variantı. 59-cu suala baxırıq. Yerə nəzərən şukunətli olan müsbət yüklü birinci kürəyi bir kürəciyi ilə sərbəst düşən müsbət yüklü ikinci kürəciyi üçün elven diaqramında uyğun məndərləri müəyyən edin. Baxaq şərtlərə. Ətrafında elektrik sahəsi yaradır. Hər ikisinin ətrafında da elektrik sahəsi adadacaq. Sonra ətrafında maqnit sahəsi yaradır. Baxın, ikinci kürəciyi deməli nədir? sərbəst düşür. Sərbəst düşürsə burada demə bir hərəkət var. Hərəkət varsa deməli mütləq ki maqnit sahəsi yaradacaq ətrafında. Digər sükunətli olduğu üçün baxın Vc -si 0-dır. Maqnit sahəsi yaratmış. Maqnit sahəsi olması üçün də hərəkət lazımdır. Deməli 3-ə uyğun oldu 2. Ətrafında yaratdığı sahə burulğanlı burulğandır. Bilirik ki maqnit sahəsi burulğanlı sahədir yəni 3 üç, 3-ə uyğunlanacaq. Ətrafında yaratdığı sahə boruqlı deyil, elektrik sahəsi boruqlı sahə deyil. Birə də uyğun oldu 4. Deməli 4 1 2 3. Düzgün cavab 59-da oldu E variantı. 60-cı sualda deməli nədir? Elektrostatik sahə və maqnit sahəsi. Baxırıq. Elektrik yükləri tərəfindən yaradılan Deməli, baxın, həm elektrostatik sahə, yəni elektrik sahəsi, həm də maqnit sahəsi elektrik yükləri tərəfindən yaradılır, bir yəni ortaq uyğun olacaq. 2-yə baxırıq. Cərəyanın naqilinin ətrafında mövcuddur. Yalnız maqnit sahəsi cərəyanın naqilinin ətrafında mövcuddur. 2 uyğun olacaq 3-ə. Qapalı qüvvə xətlərinə mailisdir. Yenə yəni, yalnız maqnit sahəsi qapalı qüvvə xətlərinə mailişdir və elektrik sahəsi qüvvə xətləri qapalı olmayacaq. 3də üç, düz... üç uyğun oldu 3ə. Qüvvə xətləri qapalı deyil. Bu da elektrostatik sahə uyğunudur. 4 uyğun oldu bir də. 4 1 2 3 64 düşün cavabı oldu B variantı. 61-ci sualda deməli Burada da mətnini tamamlamalıyıq. Baxın, burada diqqətli olmaq lazımdır. Əgər caryaların istiqaməti eynidir, əksitsə, deməli bunlar bir-birini dəf edəcək eyni istiqamətdə olsa bir-birini amma bunlar cəzb eləməlidir. 62-ci suala baxırıq. A nöqtəsinə yerləşdirilmiş sərbəst dönəbilən maqnit təqribinin vəziyyəti hansı şəkildə düzgün göstərilmişdir? Naqillərdə cərəyanı şəkil müstəfsinə perpendikulyar istiqamətdə, deməli bizə doğru yönəlibdi. Baxın bunu gördükdə. Nöqtə olduğuna görə şəkildən bizə doğru yönəlir. Baş barmağımızı, sağ baş barmağımızı elə tutmalıyıq ki, deməli cərəyan şəkildən bizə doğru yönəlsin. Burulan 4 barmaqda maqnit induksiya vektorunun istiqamətini göstərsin. Baxın, bu zaman sağdan sola doğru hərəkət eləsə, burda maqnitsayisində deməli istiqamət bu cür olacaq. Oxun başlanğıcı cənub olmalıdır, sonu şimal. Çünki maqnit induksiya vektorunun xətləri deməli cənubdan çıxıb şimala daxil olur. Başqa sözlə desək, maqnit induksiya vektoru həmişə şimal istiqamətinə yönəlir. 62-də düzgün cavab oldu B variantı. 63-cü suala baxırıq. İki sonsuz uzun cərəyanlı naqil bir-birinə parallel yerləşdirilmişdir. Birinci naqilin 10 nöqtəsində yaratdığı maqnit sahəsi induksiyası modulu 20 milli Tesla olarsa, naqillərin bu nöqtədə yaratdığı Yerşun sahənin induksiyası modulu və istiqaməti üçün hansı ifadə doğrudur? Baxın, naqillərdən cərəyanlar, deməli, birinci naqildə cərəyan yuxarı doğru olacaq, ikincidə isə aşağı doğru axacaq. Və naqillər əks istiqamətdə olduğu üçün bir-birini dəf edəcək. Bu zaman yekun intensivlikdə cəmlənəcək. Deməli 40 milliteslaya bərabər olacaq və bizdən şəkil müstəvisinə doğru yönələcək. 63-sə düzgün cavab oldu. C variantı. 64-cü suala baxırıq. Uyğunluğunu müəyyən edin. Cəryanının nabildən eyni məsafədəki nöqtələrdə maqnit sahəsinin induksiya vektoru. Baxın. Deməli burada A, B və C nöqtəsi var. Əgər biz Cari istiqamətinə baxsaq, bizdən şəkil müstəvisinə doğru yönəlib, çünki xdır. Baxın, sağ baş barmağımız bizdən şəkil müstəvisinə doğru perpendikulyar yönəltcək. Dörd barmaqda maqnit induksiya vektorunun istiqamətini göstərir. Yəni hərəkət sağ əqrəb istiqamətlərində hərəkətində olacaq, yəni soldan sağa. A nöqtəsində baxın sağa yönələcək. A nöqtəsində sağa, B nöqtəsində aşağıya, C nöqtəsində də sola yönələcək. Deməli birə uyğun oldu sağ a 2-yə uyğun olacaq b nöqtəsindən aşağıya doğru c 3-ə uyğun olacaq c nöqtəsindən baxın sola doğru b variantı 1a 2c 3b deməli batırıq amper güvəsi cərəyanların qarışıqlı təsirinə yoldaşlar 9-cu suala qədər hamsi nəzəri suallardı onları sinif nöqtənizə buraxıram rahat 9-cu suala PCS maqnit sahəsinin induksiya vektoru hansı istiqamətdə yönəldikdə cərəyanın naqilə təsir edən amper qüvvəsi sıfıra bərabər olar. Amper qüvvəsinin düsturunu yazsam, F amper bərabərdir I B L sinus alfadan. Burada F amper qüvvəsinin, deməli F amper qüvvəsidir, I cərəyan şiddətidir, B maqnit induksiyası, L naqilin uzunluğu, sinus alfa da deməli bu cərəyan şiddəti ilə maqnit induksiya arasında qalan bucaqdır. Baxın, bizdə nə deyir şərtdə? Deyir amper qüvvəsi sıfıra bərabərdir. Amper qüvvəsinin sıfıra bərabər olması üçün baxın bu bucaq sıfıra bərabər olmalıdır. Sin sıfırlar da alır 0-da, e, bir də 180-də. Yəni paralel yönəldikdə sıfır olacaq. Baxın. Cərəyanın deməli istiqamətinə paralel yönələn üç nöqtəsidir. 9-da düzgün cavab oldu E variantı. 10-cu suala baxırıq. Burada da eynisidir. Sadəcə burada amper güvəsi maksimum olar. Sinus 90-da maksimum olur, 1 qiymətini alır. Yəni perpendikulyar yönəldikdə. Baxın burada da 3 nöqtəsi olacaq. Yəni 3 oxu istiqamətində olacaq. Onda düzgün cavab oldu. 3 B variantı. 11-ci suala baxırıq. Bircins magnet sahəsində qüvvə xətlərinə perpendikulyar yerləşmiş cərəyanın ağılə təsir edən amper güvəsinin sahənin induksiyasına asılıq qrafiki hansıdır? Baxın eyni ilə bu düsturdan baxsaq F amper bərabərdir I B L-dən. Amper qüvvəsi həm cərəyan şiddəti, həm maqnit induksiyası, həm də uzunluqla, naqilin uzunluğundan düz mütənasib asılıdır. 11-də düzgün cavablar A variantı. 12-də baxın, burada da yenə az əvvəl dediyim kimi uzunluqdan düz mütənasib asılıdır. 13-də düzgün cavab olacaq D variantı. 13-cü sualda da deməli amper qüvvəsinin cərəyan şiddətinə asılılığını verib. Baxın, yenə həmin düsturdan görərik ki, amper qüvvəsi burada da yenə cərəyan şiddətinə düz mütənasib asılıdır. 13-də də düzgün cavab oldu, A variantı. 14-cü suala baxırıq. İndukksiyası 1,2 Tesla olan bircins maqnit sahəsinə induksiya xətləri ilə 30 dərəcə bucaq altında yerləşən cərəyanlı düz naqilə təsir edən qüvvə 2,4 N, naqildən axan cərəyan şiddəti 10 A olarsa, naqilin aktiv hissəsinin uzunluğunu hesablayın. Verilənləri yazacağam. B = 1,2 Tesla. Deməli sinus alfa 30 dərəcədir. Sinus 30 nə alınır? 1/2 alır. Qüvvə nə qədərdi? 2,4 N-dur. F = 2,4 N. Cərəyan şiddəti 10 amperdir. Bizdən naqilin aktiv hissəsinin uzunluğunu soruşur. L = so Baxın, burada düz tutsamy F bərabərdir I B L sinus alfadan amper qüvvəsi. Burdan L tapsam L nəyə bərabər olar? F amper bölək I B sinus alfa-ya bərabər olar. Deməli, amper qüvvəsinin qiyməti nə qədərdi? 2.4 N-dur. Bölək cərəyan şiddəti 10 amper idi. 10 vuraq maqnit induksiyası deməli 1.2-dir. Bura sinus 30 dədə deməli 1/2 -də alır. Bərabərdir. Yazaram baxın 2.4-ü 1.2-yə böləsəm neçə eləyər? Baxın sürətli 2 qalar. Yazaram 2 bölək. Məxrəcdən nə qaldı? 10 vurax 1/2, yəni 10/2 5. 2-ni də 5-ə böləsəm neçə eləyər? 0.4 metr eləyər. 14-də düzgün cavab oldu 0.4 metr, yəni B variantı. 15-ci suala baxırıq induksiyası 4 mT mm olan birciz maqnit sahəsində induksiya xətləri ilə 30 dərəcə bucaq altında yerləşən 2 metr aktiv uzunluqlu cərəyandır. Deməli, 2 metr aktiv uzunluqlu cərəyanla düz naqilə təsir edən amper qüvvəsi 8 mN-dur. Mm Naqildəki cərəyanın şiddətini hesabla. Bu dəfə bizdən cərəyanın şiddətinə soruşur. i bərabərdir f amper bölək b n sinus alfadan. Burdan cərəyanın şiddətini tapanda baxın bu cür olur da, düzdür? Deməli, amper güvvasına qədərdir 8 millinuton, yəni 8 * 10^-3 bölək induksiyaya qədərdir 4 millitesla. 4 * 10^-3 * uzunluq nə qədərdir? 2 metrdir. Sinusda yenə yəni neçə dərəcə verilib? 30 dərəcə, yəni 1/2 də deməkdir 30 dərəcə. Bərabərdir. Baxın, 10^-3-lər gedər. Sonra 2-lər gedər. Nə qalır? 8/4. O da bizə verər 2 amper. 14-də düzgün cavab olacaq 15-də düzgün cavab olacaq 2 amper, yəni E variantı. 16-cı suala baxırıq. 16-da bizə nə istəyir? Ona təsir edən maksimal qüvvəni hesablayın. Deməli, burada maksimal, qüvvən maksimal qüvvəni soruşur. Maksimal qüvvənin düsturunu bilirəm. F maksimal bərabərdir IB L-dən. O da bərabərdir cərəyan şiddətinə qədərdir. 2 amper. Maqnit induksiyası 50 milli Tesladır, yəni 50 * 10^-3-dür uzunluğda kilometrdir. Deməli, baxın, 50-ni 2-yə vursam 100, 100-ü 2-yə vursam 200, 200-ü 10^-3-ə vursam nə çıxır? Deməli, 200 millinyuton deməkdir. Baxın, 10^-3 nə deməkdir? Milli deməkdir. Cavab olacaq 200 millinyuton və yaxud 200 * 10^-3 N. 16-da düzgün cavab oldu. Burda nəyə səhv elədim? Yoldaşlar ilə cavabı düz tapmışam. Mən sadəcə burada cavabı milliy ilə axtarırdım. Ona görə beyanlığa burada gözmə demədəm, elə bildim səhv yazmışam. Amma 200 millinyuton nə deməkdir? 200 * 10^-3. O da deyəcək 0.2 N. Yəni burada milliy ilə cavabı axtarırdım. Ona görə, yəni tapmadım. Beyanlığa elə bildim səhv yazmışam. 16-da düzgün cavab olacaq C variantı. 17-ci suala baxırıq. uzunluğu 0.2 metr olan cərəyanlı naqilə induksiyası 60 millitesl mm olan birciz maqnit sahəsi tərəfindən təsir edən maksimal qüvvə 30 millinuton olarsa naqildəki cərəyan şiddətini hesablayın. i bərabərdir f amper bölək b l sinus alfadan. Deməli Ha hə, baxın burada da yenə eynidir. Burada sinus alfa olmayacaq, maksimal qüvvəni soruşur i bərabər olacaq f maksimal bölək b elə. O da bərabərdir f maksimal nə qədər idi? 30 millinyutn, yəni 30 * 10^-3 bölək maqnit induksiyası deməli 60 millitesladır, 60 * 10^-3. Burax uzunluq nə qədər idi? 0.2 metr idi. bərabərdir Demə 10 minus 3-lər gedər. 30-u 60-a bölsəm neçə eləyər? 1 bölək 2 eləyər. 2 vuraq məxrəcdə də 0.2 var. Deməli cavabı olacaq 1 bölək 0.4. O da neçə eləyər? 2.5 eləyəcək də. 2.5 amper. 17-də düzgün cavab olacaq. Y variantı. 18-ci suala baxırıq. Sol qaydası ilə hansı fiziki kəmiyyətin istiqaməti təyin edilir? Deməli, sol əl amper qüvvəsinin istiqamətini bizə təyin olunacaq. Necə ki, sol əlimizlə tutmalıyıq ki, maqnit induksiya xətləri ovcumuza daxil olsun, dörd barmaq cərəyanın istiqamətini göstərsin. Perpendikulyar olaraq açılan baş barmaq da bizə amper qüvvəsinin istiqamətini göstərəcək. 18-də düzgün cavab oldu C variantı. 19-cu -um suala baxırıq. İki paralel cərəyanlı naqil arasındakı maqnit qaçırlı təsir qüvvələrinin istiqaməti hansı şəkildə düzgün təsvir edilmişdi? Naqillər əgər eyni istiqamətdə hərəkət edərsə bir-birini cəzb etməlidir, əks istiqamətdə yönələrsə bir-birini itələməlidir. Baxın, eyni istiqamətdə yönəlibdi, aşağıdan yuxarı cərəyan axır, A variantında. Deməli, bir-birini cəzb edəcək. 19-da düzgün cavab oldu A variantı. 21-ci suala baxırıq. Əks istiqamətdədirsə bir-birini tələmalıdır. Baxın, bucur olmayacaq. A səhvdir. B-yə baxırıq. Əks istiqamətdədir, bir-birini tələmalıdır, burada cəzb edib. B variantda səhvdir. C variantna yenə yəni, əks istiqamətdədir, bir-birini tələmalıdır. Baxın, düzgün cavab 21-də oldu, C variantı. 21-ci suala baxırıq. Birincinin naqil ikinci naqil tərəfindən təsirlənən amper qüvvəsi hansı istiqamətdədir? Naqillər əks istiqamətdə axır, deməli bir-birini tələməlidir. Birinci naqilə ikinci naqil tərəfindən hansı qüvvə tətbiq olunacaq? Deməli baxın, sağdan sola bir qüvvə tətbiq olunmalıdır. Çünki əks istiqamətdə axır bir-birini təliyləyirlər. Yəni birinci naqilə təsir edən amper qüvvəsi sağdan sola olacaq. Baxın, 1 ox istiqamətində 21-də düzgün cavab oldu A variantı. 22-ci suala baxırıq. Birinci naqilə ikinci naqil tərəfindən təsir edən amper qüvvəsi hansı istiqamətdədir? Burada da Eyni istiqamətdə cərəyan axdığına görə bir-birini cəzb eləməlidir. Bu zaman birinci naqil ikinci naqil tərəfindən baxın soldan sağa bir qüvvə tətbiq olunacaq, yəni üzünü cəzb edəcək. Baxın bir ox istiqamətini alacaq. 22-də düzgün cavab oldu D variantı. 23-cü suala baxırıq. Cərəyanlı düz xəttli naqil birdirs maqnit sahəsinin qüvvə xətlərinə parallel yerləşir. Amper qüvvəsinin maqnit induksiyasının qiyməti nə asıldır qrafikdə hansıdır? Baxın Amper qüvvəsinin düsturunu yazsam F amper bərabərdir I B L sinus alfadan. Sinus paraleldə fərqi yoxdur. İstə 0 dərəcə olsun, sin 180 dərəcədə. Yəni paraleldə 0-dır. Deməli amper qüvvəsinin qiyməti 0-a bərabər olacaq. Baxın, şərtdə bizə paralel yerləşər deyir. Amper qüvvəsi nə sıfır oldu qiymət? Baxın B variant. Deməli qrafiki B variantında qeyd olunub da. 23-cü sual düzgün cavab oldu B variantı. 24-üncü suala baxırıq. Cərəyanlı düz xəttli naqil Biznes maqnin sahəsi sinə qüvvə xətlərinə perpendikulyar yerləşir. Amper qüvvəsinin maqnit induksiyasının qiyməti nasıldır qrafikdan? F amper bərabərdir IB L sinüs alfadan. Bu zaman deməli sinüs 1dirsə, elə bucuz deyə bilərik də F amper bərabərdir IB L-dən. Yəni amper qüvvəsi maqnit induksiyasına düzmütənasib olur. Yəni koordinat başlanğıcından keçən düz xətt olacaq. 24-də düzgün cavab oldu E variantı. 25-ci suala baxırıq. Uzunluğu L olan, naqil induksiyası B olan bir cis maqnit sahəsinə induksiya xətlərinə perpendikulyar istiqamətdə S yer dəyişməsi edərkən amper qüvvəsinin işi hansı ifadə ilə təyin olunur? Baxın, işin düsturunu bilirəm. A bərabərdir F S-dən. Baxın, perpendikulyar deyirsə, F-in yerinə yaza bilərəm də. Deməli, F amper bərabərdir I B L. Sinus alfa yazmağa ehtiyac yoxdur, çünki perpendikulyarda sinus 1-ə bərabərdir. Deməli, a = f-dən f-in yerinə ib alias yaz, yazdım. Vuraraqsa düstur bu şəkildə olacaq da ibl vurax s. Deməli, bizdən də nəyi soruşur? Ampil qüvvəsinin işi. Deməli, a bərabər oldu ibls-a. Baxın ibls. 25-də düzgün cavab oldu e variant. 26-cı suala baxırıq. Uzunluğu L olan naqil induksiyası B olan birciz maqnit sahəsindən induksiya xətlərinə perpendikulyar istiqamətdə S yer dəyişməsi edir. Amper qüvvəsi işi I olarsa, naqildən axan cərəyan şiddəti hansı ifadə ilə təyin olunur? Baxın. Bu düsturu tapdım. A bərabər oldu I B L S-dən. Bizdən nəyə soruşur? Naqildən axan cərəyan şiddətini. Baxın, I nəyə bərabər olacağında? A / B L S-ə bərabər olacaq. A/BLS 26-da da düzgün cavab oldu A variantı. 27-ci suala baxırıq. 27, 28 nəzəri sualdır, siz yazsınız. 29-cu suala baxırıq. Amper qüvvəsinin istiqamətini göstərin. Baxın, sol əlimizi elə tutmalıyıq ki, dörd barmaq cərəyan istiqamətində, baş barmaqda bizə deməli amper qüvvəsinin istiqamətini göstərəcək. Amma burada X də, -dir. X-dirsə deməli bizdən şəkil müstəfsinə doğrudur. Bu zaman baxın əlimizin içini özümüzə tərəf tuturuq. Dörd barmaq cərəyan istiqamətində. Baxın, amper qüvvəsinin istiqamətini baş barmaq müəyyən edir. O da sola doğru yönəlibdi. Deməli, 2. Baxın, 2 oxun istiqamətində olacaq amper qüvvəsinin istiqaməti. 29-da düzgün cavab oldu B variantı. Eyni ilə 30-cu suala baxsaq, dörd barmaq cərəyan istiqamətindədir. Bu dəfə əlimizin üstünü özümüzə doğru tuturuq. Çünki nöqtə şəkli nədir? Baxın, cərəyan bu istiqamətdə axırsa, dörd barmaq yuxarıdan aşağıya doğru yenə amper qüvvəsi baxın sol istiqamətdə olacaq. Yəni 5-ci ox istiqamətində. 30-da düzgün cavab oldu D variantı. Burada yenə amper qüvvəsinin istiqamətini göstərir. Baxın 4 barmaq. Əlimizin üstünü özümüzə tuturuq, çünki nöqtədir. Və ya başqa sözlə desək, şəkil müstəvisinə bizə doğrudur. 4 barmaq cəryan istiqamətindədir. Baş barmaqda perpendikulyar açılmış baş barmaqda bizə amper qüvvəsinin istiqamətini göstərir. Baxın burada yenə 5-ci ox istiqamətində olacaq. 31-də düzgün cavab oldu, A variantı. 32-ci suala baxırıq. Maqnit induksiyasını 2 dəfə, naqildəki cərəyan şiddətini 6 dəfə artırdıqda induksiya xətlərinə perpendikulyar yerləşən düz naqilə təsir edən amper qüvvəsi necə dəyişər? Baxın, düsturu yazsam F amper bərabərdir I B L sinus alfa-da qurada maqnit induksiyasını 2 dəfə, laqiddək cərəyanın şiddətini 6 dəfə artırdıqda deyir. Baxın, düsturdan da görünür ki, amper qüvvəsi həm cərəyan şiddətindən, həm də maqnit induksiyasından düz mütənasibəsidir. Əgər induksiyanı 2 dəfə, cərəyan şiddətini 8 dəfə artsaq, deməli amper qüvvəsi 12 dəfə artmalıdır. 32-də düzgün cavab oldu B variantı. 33-cü suala baxırıq. Burada da eynisidir. Sadəcə maqnit induksiyası 5 dəfə artır, cərəyanın şiddəti 2 dəfə azalır. Onda amper qüvvəsi necə dəyişər? 2.5 dəfə artar. 33-sə -də düzgün cavab oldu B variantı. 34-cü suala baxırıq. Maqnit sahəsinin induksiyasını 50% artırıb naqirdənxan cərəyanın şiddətini 20% azaldıqda verilmiş induksiya xətlərinə perpendikulyar yerləşən düz naqil təsirdən amper qüvvəsi necə dəyişər? Baxın, burada Baxın bunu riyazi olaraq həll etsək, əvvəl sonra məsələ deməli, şərti qursaq, baxın burada yazaram əvvəl. Əvvəli mən burada bir qeyd eləyirəm. Burada yəni k mütənasiblik əmsalı 1-dir. Və yaxud belə də yaza bilərəm də F ampər 1 bərabərdir IB L IB L sinus alfa-ya F ampər 2-nə bərabər olacaq. F ampər 2 bərabər olacaq maqnit induksiyası 50% artır, cərəyan şiddəti 20% azalır. Yazaram 0.8 i vurax 1.5 b l sinus alfa-ya. Baxın f amp 2-ni f amp 1-ə bölsəm, deməli bizə nə verir? 1.5 vurax 0.8 vurax i b l sinus alfa. Bölər f1-i də yazaram i b l sinus alfa. Baxın, burada məxrəc ilə bu tərəf gedər. 1.5-i 0.8-ə vursam neçə eləyər? Deməli, hər tərəfin ona vursam 15 x 8 120. 120-ni də 100-ə bölsəm neçə eləyər? 1.2 eləyər. Baxın, bunu tapdıq 1.2. Bu sonra da əvvəl 1 idi, sonra 1.2 oldu. Deməli, burada sonradan əvvəli çıxıb 100%-ə vursam mənə neçə dəfə dəyişdiyini göstərəcək. Baxın düstur deyirəm, sonra bölək əvvəl buraq 100% bərabər. Baxın burada yer yoxdur. Mən bu ifadəni baxın gətirib burdan yazsam, deməli sonda nə qədər oldu? 1.2 1.2-ni 1-ə bölsəm və üz üstdən burada bölməyəcəm. Burada düsturda çıxıq olacaq. Baxın 1.2-dən 1-i çıxaram və təzədə. Buraram 100-ə. Nə qədər dəyişib onu göstərəcək bizə. Deməli 1.2-dən 1 tam çıxıram 0.2 eləyər. 0.2-ni də 100-ə bölsəm deməli necə olacaq? 20%. Təbii ki 20% artacaq. Baxın 20% artar 34-də düzgün cavab oldu D variantı. Baxın yoldaşlar, bu yol bu, burada əgər nəyi başa düşmədisən, başqa yolla da bunun həlli var. Sadəcə orada vaxt bir qədər çox gedəcək. Mən onun üçün bu düsturu dedim sizə. Bu baxın riyazi yolla həll elədim bunu. Əgər nə aydın olmasa, şərh hissəsini yazmağı unutmayın. Bir şey də deyim ki, baxın burada ə, sonra bölək əvvəl olmayacaq. Sonda çıxıq əvvəl mərtəzədə vuraq 100 olacaq. Məsələn mən bir də demək istəsəm, baxın birinci halda mütənasibə misalı k idi. Yəni 1 idi. Yəni bu hardan aldı? F10 per 1 bərabərdir IB L sinus alfadan. İkinci halda amper qüvvəsini yazdım. Baxın nə deyib onu yazdım da. İnduksiyası 50% artıb, yəni 1.5b, b idi, oldu 1.5b. Cərəyan şiddətdə 20% azaltdı. İkinci halda cərəyan şiddətinin yerinə yazdım 0.8-i. PL sinüs alfa da, yəni olduğu kimi qalacaq. Sonra bunları bir-birinə böldüm, deməli 1, 1.2 elədi. Bu sonrakı haldır. 1.2-dən də 1-i çıxdım. Baxın, EBL sinüs alfa, hansı ki, düsturu bura yazmışam. 1.2-dən də 1-i çıxdım, elədi 0.2. Onu da faizlərlə ifadə etmək üçün 100-ə vurdum. Burdan tapdım ki, 20% artdı. 34-də düzgün cavab oldu D variantı. 35-ci suala baxırıq. Baxın, burada da eynisidir. Sürətli şəkildə həmin qaydalarla həll edəcəm. 1-ci şərti oxuyuram. Bir cis magnet sahəsinin induksiyasını 50% azaldıq, cərəyan şiddətini 20% azaldıqda verilmiş naqilə təsir edən amper qüvvəsi necə dəyişər? Baxın, yenə yazıram. F amper 1 bərabərdir IB L sinus alfa-ya f ampər 2 bərabərdir cərayəş dəyəti 20% azaldıqda 0.8 i buraq induksiyanı 50% azaldıqda 0.5 b buraq l sinus alfa-ya deməli f ampər 2 bölək f ampər 1 nəyə bərabər olar 0.8 * 0.5 = IBL sinüs alfa-ya bərabər olar. F1p1-in yerinə də yazıram IBL sinüs alfa. Baxın, məxvez deməli bu tərəfə aparsaq, yenə 0.8-i 0.5-ə vursam neçə elyər? Demə, hər tərəfə ona vururam. 8 * 5 = 40. 40-ı da 100-ə bölsəm 0.4 elyər də. Baxın, burada əvvəldən sondan çıxacam. Çünki birinci böyük olandan kiçik olanı çıxıram. Əvvəl 1 idi, sonra 0.4 oldu. Baxın, mötərizədə yazaram, burada yazaram k bərabərdir 1 - 0.4 * 100%. Faizlərlə ifadə etmək üçün 100-ə vururam. 1-dən 0.4 çıxsam neçə eləyər? 0.6 eləyər. 0.6-nı da vururam 100-ə. Neçə eləyəcək? 60%. Deməli mən buradan tapıram ki, 60% azaldı. Baxın, çünki əvvəldən sonranı çıxdım. Sonradan əvvəli çıxanda artır, əvvəldən sonranı çıxanda azalır. Deməli 35-də düzgün cavab oldu. 60% azalar, yəni E variantı. 36-cı suala baxırıq. İkinci cərəyanın naqilə təsir edən qüvvə hansı istiqamətdədir? Baxın, naqillərin hər ikisi də aşağıdan yuxarı yönəlir, yəni eyni istiqamətdə yönəlir. Bu zaman bir-birlərini cazibət etdiyinə görə ikinci naqilə təsir edən qüvvə sağdan sola olacaq. Yəni iki istiqamətində. 36-da düzgün cavab oldu. A variantı. 37-ci suala baxırıq. İkinci cərəyanın naqilə təsir edən qüvvə hansı istiqamətdədir? Burada isə cəyanlar əks istiqamətdə axdığına görə bir-birini təliyyəcək. Bu dəfə ikinciyə baxın, birinci naqil tərəfindən soldan sağa qüvvə tətbiq olunacaq. Baxın bu amper qüvvəsinin istiqamətidir. Deməli soldan sağa olacaq, yəni iki istiqamətində. 37-də düzgün cavab oldu. A variantı. 38-ci suala baxırıq. Bir düz maqnit sahəsinə qovva xətlərinə perpendikulyar yerləşdirilmiş cərəyanlı düz naqilə təsir edən amper qüvvəsinin maqnit induksiyasına asılıq qrafiki verilmişdir. Naqilin aktiv hissəsinin uzunluğu 2 metr olarsa, naqildəki cərəyan şiddətini hesablayın. Düsturu yazıb həll eləyəcəm. Bizdən nə soruşur? Naqildəki cərəyan şiddətini. I bərabərdir. Baxın amper qüvvəsini verdilə F amper bölək B L Baxın, perpendikulyarlar dediyinə görə ta sinus alfa-nı yazmıram da, çünki sinus perpendikulyarlarda, yəni 90 dərəcədə 1-dir. Deməli, amper qüvvəsin, baxın, 160 N götürsəm, amper qüvvəsin bu qiymətinə uyğun maqnit induksiyası bizə verilibdi 20 Tesla. Bölək 20-yə, vuraq uzunluğu nə qədərdir? 2 metr deyir. Deməli, 160-ı 40-a bölsəm nəçə eləyər? 4 amper eləyəcək. 38-də cərəyanın şiddətini tapdım 4 amper. Yəni Y variantı. 39-cu suala baxırıq. Bir cis maqnit sahəsinə qüvvə xətlərinə perpendikulyar yerləşdirilmiş cərəyanlı düz naqilə təsir edən amper qüvvəsinin naqilin aktiv uzunluğundan asılıq qrafiki verilmişdir. Maqnit induksiyası 2 Tesla olarsa naqildəki cərəyan şiddətini hesablayın. Yenə cərəyan şiddətini bizdən soruşur. Perpendikulyar deyilsə sinus deməli 90-da 1 alır. I bərabərdir F amper bölək B L-dən. O da bərabərdir Amper qüvvəsinə qədərdir. Verilibdir 32 N. Amper qüvvəsinin bu qiymətinə uyğun uzunluğu verib 8 metr. Fərqi yoxdur. Siz 16 N-da götürə bilərsiniz amper qüvvəsini, amma bu zaman diqqətli olun. 16-nın bu qiymətinə uyğun uzunluğu 4 metr. Deməli mən qüvvəni 32 N götürdüm, onda uzunluğu 8 metr götürərəm. Mag induksiyasına qədərdir 2 Tesladır. 32-ni də 16-ya bölsəm neçə edər? 2 amper edər. 39-da da, da cərəyan şiddətini tapdım, 2 amper, yəni E variantı. 40-cı suala baxırıq. İnduksiyası B olan bircins maliyyəsinə L uzunluqlu cərəyanın cəriyan, cənailinin naqilə təsir edən amper qüvvəsi ağırlıq qüvvəsinə bərabərdir. Deməli, amper qüvvəsi ağırlıq qüvvəsinə bərabərdir. Naqilə təsir edən əvəzləyici qüvvə nəyə bərabər olacaq? Amper qüvvəsi ilə ağırlıq qüvvəsi bərabərdir əks istiqamətdə yönələcək. Baxın, ağırlıq qüvvəsi aşağıya doğru. Bu zaman amper qüvvəsi yuxarıya doğru. Çünki baxın, sağ dörd barmağımızı x olduğuna görə əlimizin içərinə özümüzə doğru tuturuq. Dörd barmaq cərəyan istiqamətini, baş barmaq amper qüvvəsinin istiqamətini göstər. Baxın. Aşağıdan yuxarı bura amper qüvvəsi tətbiq olunur. Və burdan aşağı isə MJ, yəni ağırlıq qüvvəsi. Deməli bunlar bir-birinə bərabərdir, şərtdə verilib və əks istiqamətdə yönəlir. Və bir-birini taraz, tarazlaşdırdığına görə onda əvəzləyici qüvvə sıfıra bərabər olur. 40-da düzgün cavab oldu C variantı. 41-ci sualda da eynisidir. Deməli amper qüvvəsi ağırlıq qüvvəsinə bərabərdir. Nəvilə təsir edən əvəzləyici qüvvə nəyə bərabərdir? Baxın burada da fərqi yoxdur əslində şəklin amma istiqamətini tapsaq cərəyan. Baxın, 4 barmaq belə olacaq. Əlimizin üstünə özümüzə tuturuq, çünki nöqtədir. Baş barmaq yuxarıya. Yenə amper qüvvəsi yuxarıya doğru yönəlir. Ağırlıq qüvvəsi aşağıya doğru əks istiqamətdədir, bərabərdir və bir-birini tarazlaşdırır. Buna görə də əvəzləyici qüvvə sıfıra bərabər olur. 41-də düzgün cavab oldu D variantı. 42-ci suala baxırıq. Cərəyanlı naqil maqnit sahəsində tarazlıqdadır. Maqnit sahəsinin induksiyasını azalsaq naqil, baxın buradan deməli amper qüvvəsinin istiqamətini təyin etsək nöqtədə, deməli şəkildən bizə doğrudur. Əlimizin içini şəkildə doğru tuturuq. Baxın bu şəkildə. Deməli 4 barmaq cərəyan istiqamətində bu zaman amper qüvvəsi yuxarı yönəldir. Amper qüvvəsi yuxarı yönəlir. Yazaram F amper. Ağırlıq qüvvəsi isə aşağı doğru yönəlir. F ağırlıq. mg də yaza bilərəm. Bu zaman maqnit sahəsinin induksiyasını azaldsaq, naqil aşağı düşəcək aşağıya doğru düşər. 42-də düzgün cavab oldu E variantı. 43-cü suala baxırıq. Cərəyanlı naqillərə bircins maqnit sahəsi tərəfindən təsir edən qüvvələrin modulları nisbəti nəyə bərabərdir? Bircins maqnit sahəsi tərəfindən qüvvə təsir edirsə, istənilən onda qüvvələr bir-birinə bərabər olacaq. Deməli 43 düzgün cavab oldu. Nisbəti, deməli bir-birinə bərabərdirsə F1/F2 bərabərdir, = F/F-a o da bərabər olacaq 1-ə. 43-cü düzgün cavab oldu C variantı. 44-cü suala baxırıq. Baxın burada da eynisidir. Cərəyanlı naqillərə birdirs maqnit sahəsi tərəfindən təsir edən qüvvənin modulu nisbətini soruşur. 1-ə bərabər olacaq. 44-də düzgün cavab oldu A variantı. 45-ci suala baxırıq. Cərəyanlı naqil maqnit sahəsində tarazlıqdadır. Cərəyanın şiddətini azaltsaq, baxın Burada da yenə cərəyan şiddəti yuxarı doğru yönəlir. Ağırlıq qüvvəsi aşağıya doğru yönələcək. Əgər cərəyan şiddətini azatsaq, deməli amper qüvvəsi azalır və bu zaman cisim aşağıya doğru düşər. Yəni ağırlıq qüvvəsi amper qüvvəsindən böyük olur. Aşağı düşər. 45-də düzgün cavab ol D variantı. 46-cı suala baxırıq. Cərəyanın naqil maqnit sahəsində tarazlıqdadır. Cərəyanın şiddətini artırdıqda naqil Deməli cərəyan şiddətini artırsam, F amper bərabərdir IB sinüs alfadan. Göndüyükmü? Amper qüvvəsi cəryan, demə, cəryan şiddətinə düzmütənasib asılıdır. Əgər cəryan şiddəti artarsa, amper qüvvəsi artar. Bu zaman amper qüvvəsi ağırlıq qüvvəsindən böyük olar. Deməli, cisim yuxarı doğru hərəkət edəcək. Yuxarı qalxar. 46-da düzgün cavab oldu D variantı. 47-ci suala baxırıq. Cəryanlı naqil maqnit sahəsində tarazlıqdadır. Cəryan şiddətini azaldıqda amper qüvvəsi də azalır və bu zaman amper qüvvəsi ağırlıq qüvvəsindən kiçik olduğu üçün Cisim aşağıya doğru düşəcək. 47-də düzgün cavab oldu C variantı. 48-ci suala baxırıq. Bir düz maqnit sahəsində cərəyanın naqilə təsir edən qüvvə hansı ifadə ilə təyin olunur? Cərəyanın naqilə biz bilirik ki, amper qüvvəsi təsir edir. IBL e, deməli F amper bərabərdir IBL sinus alfa-dan. Baxın sinus paraleldə deməli magnitik induksiya vektor istiqamətində də 0 dərəcədir. Bu zərf olsa 180 dərəcə ola bilər. Onun böyü B əhəmiyyət yoxdur. Əsas birili ki, paralleldir. Parallel yönəlibdirsə sinüs 0-a bərabərdir. Deməli bu hissəyə baxmırıq. Bizə yalnız sinüs alfa buranı verə bilər. Onun uzunluğu 1 metrdir. Onda F amper nəyə bərabər olar? F amper bərabər olar IB ilə. 68-də düzgün cavab oldu D variant. 49-cu suala baxırıq. Burada da eynisidir. Deməcə, yarayanın ağırlə təsir edən qüvvənin soruşur. Baxın, paralelə baxmırıq. Deməli, birinci perpendikulyar düz uzunluq nə qədərdir? 2l. Onda F amp nəyə bərabər olar? F amp bərabər olar 2ib-ə. 49-da düzgün cavabıldı E variantı. Yəni sinusu verməyə də bilər, çünki perpendikulyarda sinus 1-ə bərabərdir. 1-i yazmıya da bilər. Yəni nəyə 1-ə vursaq ifadənin özünü verir bizə. 50-ci suala baxırıq. Cərəyanlı naqil maqnit sahəsinə tərazüqdadır. Cərəyan şiddətini artırsaq, baxın, fərqi yoxdur. İstiq nöqtə olsun, istir ə, x olsun və ya başqa cür desəm, istiq şəkil müstəvisindən bizə doğru olsun, istərsə də bizdən şəkil müstəvisinə doğru olsun. Əgər üfüqi istiqamətdə verilibsə maqnit induksiya vektorunu. İstənilən halda Amper qüvvəsi yuxarıya, ağırlıq qüvvəsi aşağıya doğru yönəlir. Və şərtdə bizdən cərəyan şiddətini artırsak deyir. Cərəyan şiddəti artırsa amper qüvvəsi artır. Bu zaman amper deməli amper qüvvəsinin qiyməti ağırlıq qüvvəsinin qiymətindən böyük olur. Deməli cisim yuxarı qalxacaq. 50-də düzgün cavab oldu. A variantı. 51-ci suala baxırıq. Burada da eynisidir. Amper qüvvəsi yuxarı, ağırlıq qüvvəsi aşağı doğru yönəlir. Maqnit sahəsinin induksiyasını azaldıqda Yəni burada maqnit sahəsinin induksiyasını azalddıqda deyək. Əgər maqnit sahəsinin induksiyasını azaldırıqsa, F Amper bərabərdir IB L sinus alfa-dan. Baxın, bu düsturdan gördük ki, Amper qüvvəsi maqnit induksiyasından da düzmütənasib asılıdır. Əgər maqnit sahəsinin induksiyası azalarsa, Amper qüvvəsi azalar. Bu zaman ağırlıq qüvvəsi Amper qüvvəsindən böyük olacaq. Onda cisim aşağı düşər. 51-də düzgün cavab oldu. Aşağı düşər, yəni C variantı. 52-ci suala baxırıq. Bircis maqnit sahəsində yerləşən və uzunluqları eyni olan cərəyanlı naqillərdən hansının təsir amper qüvvəsi ən böyükdür? F amper bərabərdir IBL sinus alfa-dan. Buradan gördük ki, deməli amper qüvvəsi uzunluqdan düz mütənasibdir. Uzunluğu ən böyük olanın, deməli amper qüvvəsi ən böyük olar. Baxın, burada uzunluğu ən böyük olan 1-dir, ha? Əgər sizə baxın, deyək ki, bu cür fikirləşsənsiz, Burda 4 dənədir, burda 4 dənədir. Deyək ki, burda 5 dənə olsun, lap 6 dənə olsun. Bunun uzunluğu daha böyükdür. Xeyr. Düsturda sinus alfa da var. Yəni əgər sinus paraleldirsə, istir bunun 100 dənə olsun və yaxud daha çox, sonsuz sayıda olsun, yenə də qüvvənin qiyməti sıfıra bərabər olacaq. Çünki düsturda sinus var. Yəni sıfırı nəyə vursaq avtomatik sıfırdır. Biz əsas burda perpendikulyarların sayına baxırıq. Baxın, perpendikulyarlar deməli düzdür. Yoldaşlar bir şey qeyd eləyib. Mən az əvvəl dedim ki, baxın paraleldə 100 dənə olsa, yəni bu halda çox ola bilər birincisindən ki, birinci baxın düz perpendikulyar istiqamətdə hərəkət edənlərin sayı bundan çox olsun. Yəni burada 5 dənə olsun. Bu zaman hə bu böyük olacaq. Amma burada bir dənədirsə, digərlərin ardında, yəni sayı hesabı yoxdusa, yəni deyək ki, məsələn, sonsuzlanırsa, fərqi yoxdur. Yenə də kiçik olacaq. Biz əsas perpendikulyarların sayının çox olduğuna baxırıq. Baxın, burada daha çoxdur. 52-də düzgün cavab olacaq 1 nöqtəsi. Yəni 1 nöqtəsində amper qüvvəsi ən böyükdür. 52-də düzgün cavab oldu B variantı. 53-cü suala baxırıq. Burada da amper qüvvəsi ən kiçisidir. Perpendikulyar yönələnlərin sayı ən az olmalıdır. Baxın, burada bir dənədir. Əlbəttə düzgün cavab olacaq 4-cü naqil, yəni D variantı. 54-cü suala baxırıq. Bir cis magnet sahəsində cərəyanın naqilə təsirindən amper qüvvəsinin istiqamətini göstərin. Baxın, sol əlimizi deməli burada şəkil müstəvisindən üz üstən bizdən şəkil müstəvisinə doğrudur. Sol əlimizin deməli içini özümüzə tərəf tuturuq. Dörd barmaq cərəyanın istiqamətini önərir. Bu zaman perpendikulyar olaraq açılmış baş barmaqda amper qüvvəsinin istiqamətini göstərir. Bizdən donuşur. Baxın, soldan sağa yönələcək. Də. Yəni D variantı. 55-ci suala baxırıq. 4-də düzgün cavab olub D variantı. 55-də nədir? Bir cisim maqnit sahəsində cərəyanın ağırlə təsir edən amper qüvvəsinin istiqamətini göstərən. Yenə əlimizin içini özümüzə doğru tuturuq. Dörd barmaq cərəyan istiqamətində istiqamətin hərəkət edir. Baxın bu zaman perpendikulyar olaraq açılmış baş barmaqda yəni sağdan sola baxın. Baş barmaq sağa doğru yönəldə. Yəni, bu bizə amper qüvvəsinin istiqamətini verəcək. 55-də düzgün cavab oldu D variantı. 56-cı suala baxırıq. Aktiv uzunluqları 2 dəfə fərqlənən cərəyanın naqillərində bir-birinə maqnit sahəsi tərəfindən təsir edən qüvvələrin modullarının nisbətini hesablayın. Deməli, 1-ci alda yazaram. F1 bərabərdir. Baxın, uzunluğu L-dir. Burda şərtdə də verib də I1 bərabərdir I2-yə. F i = ibla i1b1l1-ə o da bərabərdir ibla f2 də bərabərdir i2b2l2-yə burada mavint induksiyası baxın istənilən anda eynidir. Heç bunları yazmaq ehtiyacı yoxdur. O da bərabər olacaq. Baxın i1 idisə i2 də i, 1, isə, İ olacaq çünki şərtdə bərabərdir verilibdi. Bərabər ibb l2-nə qədərdir. Baxın L eşittir 2L1. Burax 2L. Onda bu da bərabər olacaq 2IBL-ə. Bizdən nə soruşur? Modulların nisbətini tapın. Yazaram F2/F1 = 2IBL/IBL. IB-lər gedər, 2-yə bərabər olacaq. Çarpaz buraram. F2 = 2F1-ə. Ha, baxın burada da bizdən nisbətini soruşur da. Deməli, F2 nef bilə nisbəti 2-yə bərabərdir. Onda F1 nefə nisbəti nəyə bərabər olar? 1/2-ə bərabər olacaq da. 56-da düzgün cavab oldu A variantı. 57-ci suala baxırıq. Burada da tamamilə eynisidir. Həm cərəyan şiddətləri fərqlidir, həm də uzunluqlar fərqlidir. Onda mən 57-də 1-ci alda yazaram F1 = Deməli, I1 nə qədərdir? 2I2-dir. Yazaram I1 b 1 l1-dən o da bərabərdir 2 i2 vurax b vurax l1 nə qədərdi elə l1-dir f2 də bərabərdir i2 b2 l2-yə i2 nə qədərdi i2 deməli elə i2 yazacam vurax b vurax l1 nə qədərdi Ha, hə, biz L2-də L1-i baxın burada yazıq. L2 nə qədərdir? 2L1-dir. Yazıram 2L1 = Deməli bu tərəf neçə edir? 2I2 B L1 aşağı neçə edir? 2I2 B L1 eliyəcək. Ondan F1-in F2-yə nisbəti neçə edir? 2i2b51 bölər 2i2b51 Baxın elə bunlar bir-birinə bərabərdir, nisbətdə 1-ə bərabər olacaq. Deməli F1-nə F2 bir-birinə bərabərdir. 57-də düzgün cavab oldu. Baxın nisbəti 1-ə bərabər oldu. E variantı. 58-in suala baxırıq. Bir cis maqnit sahəsində qüvvə xətlərinə perpendikulyar yerləşdirilmiş cəryanlı düz naqilə təsir edən amper qüvvəsinin modulunun cərəyan sıxlığına asılıq qrafiki verilmişdir. Baxın gördük, amper gücəsinin modulunun cərəyan sıxlığına asılıq qrafiki verilibdi. Naqilin aktiv hissəsinin uzunluğu hansı ifadə ilə təyin olunur? Amper gücəsinin düsturunu yazsam, F amper bərabərdir i b l sinus alfa-dan. Baxın burada alfa bucağı bizə nəyi verər? Alfa bucağının tangensi tangens alfa bərabərdir F amper bölək i-yə. Baxın F amperin i-yə nisbəti bilirik də bu bizə tangens alfa-nı verir. O da bərabərdir ibl bölək i-yə. Burdan i-lər getsə b elə bərabər olacaq. Deməli tangens alfa bərabər oldu b elə. Burdan l tapsam l nəyə bərabər olar? tangens bölək tangens bölək ha hə, burda elə sinus alfa ilə qeyd elədim burda baxın f amperkvassin i nisbəti ilə heç bunu yazmağa ehtiyac yox həm də ki perpendikulyar yönəlib də yəni sinus nəyə vursam biri nəyə vursam bu ifadəni əldə edirlər l burada nəyə bərabər olacaq tangens alfa bölək b-yə bərabər olacaq bizdən uzunluğu soruşublar tangens alfa belə b. 58-də düzgün cavab oldu A variantı. 59-cu suala baxırıq. Baxın burada da eynisidir, sadəcə bizə buradan maqnit induksiyasının modulunu soruşur. 59-da yazaram. Deməli F amper bərabərdir IB L-dən. Yenə sinusu yazmıram çünki perpendikulyar yönəlibsə sinus 90-da, yəni perpendikulyarda 1-ə bərabərdir. Və buradan bilirik ki, tangens alfa nəyə bərabər olacaq yenə? Yəni, amper qüvvəsinin uzunluğa nisbətinə bərabər olacaq. O da bizə nəyi verir? IB-ni L-ə bölsəm bizə nəyi verir? I B-ni verir də. Buradan bizə maqnit induksiyasının modulu soruşur. Tangens alfa bərabər oldu IB-yə. Onda B də bərabər olacaq tangens alfa bölək I-yə. Tangens alfa bölək I Əla, 9-da düzgün cavab oldu, B variantı. 60-cı suala baxırıq. Bir cisim maqnit sahəsində qüvvə xətlərinə perpendikulyar yerləşdirilmiş cərəyanlı düz naqilə təsir edən amper qüvvəsinin maqnit induksiyasına nisbətli qrafiki verilmişdir. Naqildə cərəyan şiddəti 5 amper olarsa, naqilin aktiv uzunluğunun aktiv hissəsinin uzunluğunu hesablayın. Bizdən uzunluğu soruşur. L bərabərdir F amper bölək Baxın, perpendicular yönəldirdi deyildi. Yenə sinusu yazmayacam. F amper bölək i b-dən o da bərabərdir amper qüvvəsi 40 N yazaram. Onda 40 N-un deməli amper qüvvəsini bu qiymətə uyğun maqnit induksiyası nə verir? 4 Tesla. Cərəyan istətinə qədərdir 5 A-dır. 5 * 4 40-i də yətməyə bölsəm neçə eləyər? 2 metr eləyər bizdən uzunluğu soruşur. 60-da düzgün cavab oldu 2 metr. 61-ci suala baxırıq. Burada da baxın eyni sualdır. Maqnitin aktiv hissəsinin uzunluğu 6 metr olarsa maqnit induksiyasını hesablan deyir. B də bərabər olacaq. Baxın perpendikulyar yönəlikdir. B də bərabər olacaq F amper bölək i l-ə bərabər. Amper gücüsün 120 N götürəlim. 120-nin bu qiymətinə uyğun cənəyi şiddəti 10-dur. 10 A idi. Uzunluq nə qədər verilibdi? 6 metr verilibdi. Deməli 10 * 6 = 60 olacaq məxrəc. 120-ni 60-a bölsəm eləyəm 2 Tesla. 61-də düzgün cavab oldu 2 Tesla. Yəni D variantı. 62-ci suala baxırıq. M n cərəyanının naqilə birdirs maqnit sahəsi tərəfindən təsir edən amper qüvvəsi hansı istiqamətdə önələr? Baxın nöqtədir. Nöqtədirsə deməli şəkildən, şəkil müstəvisindən bizə doğrudur. Əlimizin çölünü özümüzə tərəf tuturuq və müsbətdən mənfiyə doğru axır da cərəyanı bunun bidirik. Baxın bu istiqamətdə axacaq. Cərəyanı deməli dörd barmağımız bu istiqamətdə olacaq. Nöqtə olduğuna görə əlimizin deməli içini şəkillə tuturuq. Bir də deyirəm. Baxın baş barmaq bizə amper gücünün istiqamətini göstərəcək. Perpendikulyar axılsa baxın aşağıya doğru olacaq da. Şəkil müstəvisinə aşağı 62-də düzgün cavabıldı C variantı. 63-cü suala baxırıq. Bir cisim maqnit sahəsinə yerləşmiş düz cərəyanlı naqilə təsir edən amper qüvvəsinin istiqaməti verilmişdir. Həmin sahənin induksiyası vektoru hansı istiqamətdə yönəlmişdir? Naqıldan axan cərəyan şəkil müstəvisinə perpendikulyar olmaqla bizə doğru yönəlmişdir. Baxın, işarəni veribdi nöqtədədir. Dörd barmaq cərəyan istiqamətini göstərir. Baxın, deməli bu cür olacaq ya da bu cür olacaq, əksinə olacaq. Bu zaman amper qüvvəsi deməli sağ istiqamətdə dönəlbisə demək ki bu şəkildədir və bu zaman maqnit induksiya vektoru baş barmağa, yəni amper qüvvəsinə perpendikulyar olmaqla aşağı istiqamətdə yönələcək. 63-sə düzgün cavab oldu A variantı. 64, 65 yenə nəzəri sualdır. Siz nöqtələrinizə bıraqıram. 66-cı suala baxırıq. Bir cisim maqnit sahəsinə yerləşdirilmiş müxtəlif uzunluqlu naqillərdən axın cərəyanının şiddəti eynidir. Bir naqilə makensaz tərəfindən 6 N amper qüvvəti təsir edərsə, ikinci naqilə təsir edən amper qüvvəsi nəyə bərabərdir? 66-cı suala baxırıq. Baxın, deməli F10 per 1 nəyə bərabərdir? I per L pirar. Və həm burda Uzunluğu nə qədərdi? 2L idi də. Ona görə yazaram 2iBL. Yəni L1 = 2L. F10p2-nə bərabər olacaq. Bu da bərabərdir 6 N-a. Baxın, şərtdə bizə veribdi də. Bir naqilə maqnit sahəsi tərəfinə 6 N-ampər qüvvəsi tərs edərsə, deməli ikinci naqil soruşur. F10p2 də bərabərdir ikinci naqil üçün yazıram iBL2-yə ikincinin uzunluğu nəyə bərabərdir? Baxın, 2l bu tərəfədir. Artıq biz parallelə baxmırıq da, çünki burada sıfıra gedəcək. Burda amper qüvvəsi 0-dır. Baxın, burada da deməli l2 də 2l-ə bərabərdir. Onda bu da nəyə bərabər olacaq? h bərabər 2l-ə. Onda 2ibl-ə bərabər olacaq. Deməli f amper 1 bərabər olacaq f amper 2-yə. Ağar deməli 1-ci amper qüvvəsi 6 N-dusa, baxın, 2-ci amper qüvvəsi nəyə bərabər olacaq? 6 N. Deməli, 6 N qüvvə təsir edəcək. 66-da düzgün cavab oldu, 6 N, yəni E variantı. 67-ci suala baxırıq. 1-ci cərəyanlı naqilin maqnit sahəsi tərəfindən 2-ci cərəyanlı naqilə təsir edən amper qüvvəsi hansı istiqamətdə yönəlmişdi? Baxın, 1-ci Deməli sağ əl qaydasına görə bu nədir? Naqilə şəkil müstəvisini əldə etmişlər. Aha. Baxın, 1-ciyə baxsaq, deməli cərəyan istiqaməti başparmaqla, deməli sağ əl başparmağımız cərəyan istiqamətində olacaq. Baxın, burğu qaydasına görə naqili sağ əllənə elə tutmalıyıq ki, başparmağımız cərəyan istiqamətində olsun. Baxın, bucaq olacaq da. Barmağımızın girdiyi yer X, çıxdığı yer nöqtə olacaq. Baxın, parmağımızın kəssici yerə x yazıram. Burada nöqtə olur. Baxın, deməli bura x olacaq bu tərəfi. Şəkil müstəvisinə bizə doğru. İndi sol əl qaydasına görə 4 barmağımı baxın bu istiqamətdə tutsam, amper qüvvəsini mən taparam da. Baxın, cərəyan istiqamətində tutsam 4 barmağımı xdır, ona görə əlimin deməli içini özümə tərəf tuturam. Bu zaman amper qüvvəsi baxın yuxarı yönələcək. 67-də düzgün cavab oldu C variantı. 68-ci sual eynisidir. Baxın, burada yenə burğu qaydasına görə mən sağ baş barmağımla tutmalıyam ki, ə, deməli baş barmaq cəryan istiqamətində axsın. Baxın, bu cür olmalıdır. Yenə barmağımın keçici yer x olacaq. Çıxğı yerdə nöqtə olacaq. Deməli buralar yenə x-dir. Buralar x-dirsə, sol əl qaydasına görə mən cəryan istiqamətini tapsam, baxın bu şəkildə olacaq. Bu zaman baş barmaq istiqamətində olacaq amper. Deməli amper qüvvəsi, yəni aşağıya doğru olacaq. 68-də düzgün cavab oldu B variantı. 69-cu suala baxırıq. Sabit cərəyanlı düz naqil birinci maqnit sahəsindədir. Amper qüvvəsi hansalda şəkil müstəvisindən yuxarı yönələr? Baxın Ə, A variantı səhvdir, çünki maqnit induksiyası cərəyan şiddətinə paralel ola bilməz. Yəni olsa, burda amper qüvvəsi sıfıra bərabərdir. B variantına baxsaq, 4 barmaq, sol əlimizin 4 barmağı. Deməli, cərəyan cərəyan istiqamətində olsa, baxın, maqnit induksiya vektoru şəkildən bizə doğru. Onda elimizi bu cür tutmalıyıq. Amper qüvvəsi aşağı yönələr. Burada isə bizə nə deyir? Hansal da şəkil müstəvsən yuxarı yönələr. Deməli, C variantına baxmırıq, elə D variantına baxırıq. Baxın, 4 barmaq yenə cərəyan istiqamətində axsa, maqnit induksiyası da həmçinin deyir ki, ovcumuza daxil olur. Baxın, aşağı doğrudur. Deməli əlimizi bucür tutmalıyıq. Baxın, bucür. 4 barmaq olacaq cərəyan istiqamətində və maqnit induksiyasını baxın, ovcumuzun içinə keçiririk də, bucür desəm. Deməli burada da Ampel qüvvəsi necə yönələcək? Bizdən şəkil müstəfsinə doğru. E variantında da əksinə olacaq. Baxın, yan istiqamətində tutsaq dörd barmağımızı. Həmçinin bilirik ki, maqnit induksiyası əlimizin içinə keçməlidir. Ovcun içinə daxil olur. Baxın, bu zamanda baş barmaq bizə deməli maqnit induksiyasının üzü istəm amper. Baxın, maqnit induksiyası yuxarı doğrudur. Da. Dörd barmaq yan istiqamətindədir. Baş barmaq da bizə deməli amper qüvvəsinin istiqamətini verir. Yəni şəkil müstəvsilən bizə doğrudur. C variantına baxsaq, baxın, burada görərik ki, 4 barmaq cəhəyə istiqamətindədir və maqnit induksiyası şəkildən bizə doğru. Deməli, əlimizin içini özümüzə doğru tuturuq, 4 barmaq cəhəyə istiqamətində, baxın, baş barmaqda amper istiqamətində olur da, yəni amper qüvvə istiqamətini göstərdi bizə. Burada baxın, yuxarı doğru olur. Elə şərtlədə də bizdən on soruşur. Mümkün olanların hamısına baxdıq. 69-da düzgün cavab oldu C variantı. 70-ci sualla baxırıq. Sabit cəryanlı düz naqil bir cins maqnit sahəsindədir. Amper qüvvə sansalda şəkil müstəvisinə aşağı yönələr. Baxın, şəkil müstəvisinə aşağı yönəlməyi üçün dörd barmaq yenə cərayanın istiqamətində olur. Baxın, maqnit induksiya, deməli, maqnit induksiyası şəkildən bizə doğru olsa, əlimizin yenə içini şəkildə doğru tuturuq. Bu zaman baxın, dörd barmaq cərayanın istiqamətini göstərib, baş barmaq da aşağıya doğru yönəlir. Bizdən də elə onu soruşur. 70-də düzgün cavab oldu E variantı. 71-ci suala baxırıq. Amper qüvvə san salda bizdən şəkil müstəvisinə perpendikulyar istiqamətlənir. Bizdən şəkil müstəvisinə doğru yönəlməsi üçün yenə 4 barmaq cərəyan istiqamətindədir. Baxın, A variantı olmaz. B variantına baxırıq. 4 barmaq baxın yenə cərəyan 4 barmağımız cərəyan istiqamətində oldu. Baxın, maqnit induksiyası ovcumuza daxil oluşa, deməli amper qüvvəsi şəkildən bizə doğru olurdu. Burda nədir? bizdən şəkil müstəvisinə doğru. Baxın, C variantına baxın. Yenə 4 barmaq şəkil istiqamətində olacaq. Maqnit demə, cərəyan şiddəti üzüstəm cərəyan istiqamətində olacaq 4 barmaq, maqnit induksiyası da ovucumuza daxil olmalıdır. Baxın, bu zaman baş barmaq da bizə amper qüvvəsinin istiqamətini göstərəcək. Bu da olacaq bizdən şəkil müstəvisinə doğru, şəkildən sonra. Demə, şəkildən sonra çür bizdən 71-də düzgün cavab oldu C variantı. 72-ci suala baxırıq. Burada da həmçinin eyni qaydadır. Sadəcə amper qüvvə sansalda şəkil müstəvisinə perpendikulyar istiqamətə bizə doğru yönələr deyir. Baxın, deməli burdan C variantını çıxırıq, bucır ola bilməz. B variantında baxın, amper qüvvəsi yuxarı doğru, E variantında da aşağı doğru olacaq. Onda D ilə E də gedər. Baxırıq A variantına. Baxın, A variantında cəryan deməli 4 barmaq cəryan istiqamətində axır. E, i̇nduksiyada ovcuya daxil olmalıdır. Deməli baxın bucə belə olacaq da. 4 barmaq deməli cəryan istiqamətində olur. Və maqnit induksiyası ovcuya daxil olur. Baxın bu necə oldu? Bizdən şəkil müstəvisinə doğru yönəlir. Onda amperqvə və baş barmaq perpendikulyar olaraq bizdən şəkil müstəvisinə doğru yönəlir. Amma burada isə 10 amper qüvvəsi hansı halda şəkil müstəfsinə perpendikulyar istiqamətdə bizə doğru yönələr deyir. Baxın, 4 barmaq cəryan istiqamətində olsa, baxın, ovuzun içinə daxil olsa, B maqnit induksiya vektoru. Baxın, baş barmaqda bizə amper qüvvəsinin istiqamətini göstərir. O da şəkildən bizə doğru yönəlir. 72-də düzgün cavab olub B variantı. 73-cü suala baxırıq. Cəryanlı naqillərin kəsişdikləri göstərilmişdir. Cəryan şiddətləri İ1 və İ2 olan naqillər tərəfindən İ3 cərəyanı axan naqilə təsir edən amper qüvvələrinin əvəzləyicisi hansı istiqamətdə yönəlmişdi? Baxın, 1-nə 3 əks işarəlidir. Deməli 3 biri itəliyəcək. Baxın. Onda burdan ox çəksəm bucür olur. 2-nə İ2-nə İ3 isə eynidir. Deməli İ2 özünü İ2 İ3-ü özünə cəzb eləyəcək. Baxın, ox onda bucur olur. Əvəzləyici آن istiqamətə dönəcəyində bu istiqamətə dönəcək. 73-sə düzgün cavab oldu C variantı. 74-cü suala baxırıq. Baxın, burada da eynisidir. İ1-lə İ3 eynidir. Onda İ1 İ3-ü özünə cəzb eləyər. Baxın, bucur olacaq. İ2-də İ3-ü itəliyəcək, çünki əks işarəlidir. Onda əvəzləyici baxın sola doğru olacaq. 74-də düzgün cavab oldu D variantı. 75-ci sual da eynisidir. Yenə I1, I3-ü itəliyər. Baxın bizdən nə deyir? I3 cərəyanı axan naqilə təsir edən amper qüvvələrin əvəzleyicisini soruşur da. I2 də I3-nə deməli yenə əks işarə aldı. Yenə I2 də I3-ü İ3 itəliyəcək. Əvəzləyici yuxarı doğru olacaq. 75-də düzgün cavab oldu, yuxarı doğru E variantı. Yoldaşlar 76-cı sualda baxın burada mən tam işarəni görə bilmirəm. Yəni bu qaydada olacaq. Eyni işarəli isə bir-birini cəzb edəcək, əks işarəli isə bir-birini təlliyəcək. Onu siz yazacaqsınız. 77-ci suala baxırıq. Maqnit sahəsində induksiya xətlərinə və şəkil müstəvisinə perpendikulyar yerləşən naqilə təsir edən amper qüvvəsi hansı sıqamatdə yönəlir? Naqildəc cərəyan sıqaməti bizdən şəkil müstəvisinə doğrudur. Baxın 4 barmaq bizdən şəkil müstəvisinə doğru olmalıdır. Çünki şərtdə bunu deyir. Cərəyan istiqaməti bizdən şəkil müstəvisinə doğrudur. Baxın, biz bu cür də tuta bilərik, bu cür də tuta bilərik əlimizi. Amma maqnit induksiya vektoru ovcumuzun içə daxil olmalı. Deməli, baxın, bu cür. Tuturuq. Bu zaman amper qüvvəsi sağa doğru yönələcək. Bizdən don soruşur. Amper qüvvəsi sağa doğru. 77-də düzgün cavab oldu B variantı. 78 eynisidir. Sadəcə burada cərəyan istiqamətində şəkildən bizə doğrudur. Baxın, ya bu cür olacaq, ya da bu cür olmalıdır. İndi burada bizə nəyi veribdi? Maqnit induksiya vektoru yuxarıdan aşağıda ovcumuza daxil olması üçün ovcumuza daxil olması üçün bax baxın bu cür olmalıdır da. Bu cür olsa, çünki cərəyan yuxarıdan aşağı axır, üz üstə də maqnit induksiyası baxın yuxarıdan aşağı doğrudur. Ovcumuza daxil olması üçün baxın bu cür olmalıdır demiş. Bu zaman yenə amper qüvvəsi sağ istiqamətdə olacaq. 78-də düzgün cavab oldu B variantı. 79-cu suala baxırıq. Sabit maqnetin qütbləri arasina bir cisim maqnet sahəsinə yerləşən düzxəttli cərəyanın naqilə təsir edən amper qüvvəsi hansı istiqamətdə yönəlmişdi? Deməli, naqildəki cərəyan şəkil müstəvisinə bizə doğru yönəlibdi. Baxın, biz bilirik ki, deməli Maqnit induksiyası cənubdan çıxıb şimala daxil olur. Baxın, onda mən bucür çəksəm, oxu. Şimaldan çıxıb cənuba daxil olur. Və həmçinin bilirəm ki, deməli cərəyan naqildəki cərəyan şəklin istiqamətindən bizə doğrudur. Baxın, onda 4 barmağımız bucür olur və həmçinin Pemagnet induksiyası sozumuza daxil olmalıdır. Baxın bucür tuta bilərik də. Onda baş barmaq da aşağıya doğru olacaq. Yəni amper qüvvəsinin istiqamətini tapsaq aşağıya doğru yönəldir. 79-da düzgün cavab olur B variantı. 80-ci sual yenə eynisidir. Bu dəfə də nöqtədir. Cənubdan şimala baxın bucür. Magnet induksiyası daxil olsa, deməli 4 barmaq bizə doğru olur. Bu dəfə elimizi bucür tutmalıyıq, çünki magnet induksiyasının istiqaməti soldan sağadır. Bucür tutsaq Amper qüvvəsinin istiqamətində görərik, deməli yuxarıya doğru olacaq. 70-də də düzgün cavab oldu, B variantı. Üs istəmim 80-ci sualda düzgün cavab oldu, B variantı. 81-ci suala baxırıq. Cərəyanlı P nabilə M və N naqilləri tərəfindən təsir edən əvəzləyici jumper qüvvəsinin istiqaməti göstərilmişdir. M və N naqillərində cəryanın istiqaməti hansıdır? Deməli, baxın, əvəzləyici qüvvə bu istiqamətdədir. Deməli, baxın qovlad deməli bu istiqamətdə olmalıdır ki, əvəzləyici belə yönəlsin. Baxın, əgər m p-ni özünə cazibə elibsə, deməli m-lə p-nin işarəsi eynidir. Baxın, p nöqtəsə deməli m də nöqtə olacaq. Deməli b c y gedər. Baxın, n əgər p-ni itəlibdirsə, deməli n-lə p əks işarəlidir. P nöqtəsə n də x olacaq. Baxın, 81-də düzgün cavab o D variantı. 82-ci suala baxırıq. Baxın, əvəzləyici yenə bu istiqamətdədirsə Deməli M P-nin özünə cazibəlibdi, N də P-ni itəlibdi. Bu zaman M ilə P eyni işarəlidir, yəni M X olacaq, N də əks işarəlidir, çünki P-ni itəlibdi, nöqtə olacaq. M X N nöqtə. Düzgün cavab 83-də oldu E variantı. 83-cü suala baxırıq. Sabit maqnitin qütbləri arasında yerləşən cərəyanın naqilə təsir edən amper qüvvəsi hansı istiqamətdə yönəlmishdir? Baxın, cərəyan yuxarıdan aşağıya axır. Maqnit induksiyasında biliriks şimaldan çıxır, cənuba daxil olacaq. Baxın, bu istiqamətdə olur. Deməli, sol əlimizi elə tuturuq ki, dörd barmaq yuxarıdan aşağı olsun və induksiya da induksiya vektoru da ovcumuza daxil olsun. Baxın, bucür tutacağıq. Dön də əlimizi dörd barmaq cərəyan istiqamətində, maqnit induksiyası da ovcumuza daxil olsun. Bu zaman perpendikulyar açılmış baş barmaq amper qüvvəsinin istiqamətini göstərir. Baxın, şəkil müstəfsinə bizə doğru olacaq şəkil müstəfislən perpendikulyar istiqamətdən bizə doğru, yəni 83-cü suala cavab oldu C variantı. 84-cü suala baxırıq. Bir cisim maqnit sahəsinin induksiya xətlərinə perpendikulyar yerləşdirilmiş AC naqilindən sabit cərəyan keçir. C nöqtəsinin potensialı A nöqtəsinin potensialından böyükdürsə, naqilə təsir edən amper qüvvəsi necə yönələr? Əgər C nöqtəsinin potensialı A nöqtəsinin potensialından böyükdürsə, deməli Potensial müsbətdə böyük qiymət alır, mənfi isə sıfıra bərabər olur. Bunu bilirik. Deməli, cərəyan C-dən A-ya doğru yönələcək. Baxın bu istiqamətdə. Və maqnit induksiyasının, deməli, qüvvə xətləri şəkil müstəvisinə bizə doğru yönəlir. Baxın, dörd barmaq cəliyənin istiqamətində olsa və əlimizin içini şəkildə doğru tutsaq, baş barmaq bizə amper qüvvəsinin istiqamətini göstərəcək. Bu da yuxarı doğru olur da. 84-də düzgün cavab oldu B variant. 85-ci sualla baxırıq. Uzunluğu 20 sm olan cərəyanlı naqilin induksiyası 0.7 T ilə olan birdirs maqnit sahəsində hərəkət edir. Cərəyanın cəriyan, cərəyanın maqnit induksiyası vektorunun və naqilin yerdəyişməsinin istiqamətləri qarşıqlı perpendikulyardır. Naqildan axan cərəyan şiddətinin 10 amper olduğunu bilərək onun 50 sm yerdəyişmə zamanı amper qüvvəsinin işini hesablayın. Amper qüvvəsinin işini bilirəm. 85-ci suala baxırıq. Amper qüvvəsinin işini bilirəm. F deməli A bərabərdir F amper S-dən, o da bərabərdir I B L S-dən. Burda nəyi istəyir bizdən? Amper qüvvəsinin işini hesablayın. Deməli baxın A bərabər oldu I B L S-ə. Cərəyan şiddətinə qədərdir 10 amperdir. Sonra maqnit induksiyası nə qədərdir? 0.7 Tesladır. 0.7 vuraq. L uzunluq nə qədərdir? 20 santimetrdir. Yazaram. 20 santimetr. Baxın 0.7-ni yazaram 7 vuraq 10^-1. 20 santimetri də yazaram. 20 vuraq 10^-2 vuraq S nə qədərdir? Baxın 10-un 50 santimetri yer dəyişməz zamanı. Yer dəyişmə doldu 50 santimetr. Yəni 50 vuraq 10^ üstü. -2 bərabərdir. Deməli, 20-ni 50-yə vursam neçə eləyər? 1000 eləyər. 1000-i də 7-yə vursam nə qədər eləyər? 7000 eləyər. 7000 nə deməkdir? 7 x 10^3-dür. Baxın, burada bir dənə 10 var. 10^3-ü 10-a vursam 10^4 eləyər. 7 x 10^4 vuraq mənfiləri də bir hesablayacağam. 10^-2 vurax 10^-2 10^-4 deməkdir. 10^-4 bərabərdir. Baxın nə qaldı? 2-ni vurdum 5-ə. Hə, baxın bir dənə mənfi 1 qaldı da burada. 10^-1. Mənfiləri 1 vururam. 10^-2 vurax 10^-2 vurax 10^-1 10^-5 eləyəcək. Bu da bərabərdir 7 vurax 10^4-ü 10^-5-ə bölsəm nə şey eləyər? 10^-1 eləyər. Deməli amper gücüsün qiyməti nə qədər olacaq? Baxın 7-ni vururam 10.1-ə, yəni 7-ni bölürəm ona, elə 0.7 cavab oldu. 85-də düzgün cavab oldu, 0.7 cavab oldu, yəni B variantdır. 86-cı suala baxırıq. Bir cərəyanlı naqilinə maqnit sahəsi tərəfindən iki cərəyanlı naqilə təsir edən amper qüvvəsi hansı istiqamətdə yönəlir? Baxın, birinciyə baxsaq, sağ əl qaydasına görə, deməli baş barmaq cərəyanın istiqamətini göstərir. Baxın, sağ əlimizin baş barmağı maqnela tuturuq ki, deməli cərəyan istiqamətini naqsin. Baxın yuxarıdan aşağı. Bu zaman burğu qaydasına görə, baxın 4 barmaq əlimizin kəssici yeri x olacaq, çıxdığı yer nöqtə. Baxın bu tərəfdən kəssiyinə görə bu tərəf x olur, sol tərəf. Çünki barmağımız baxın burdan cərəyan istiqamətində tutsaq baş barmağımızı belə. Onda 4 barmaq burdan keçərdə sol tərəf mən. Sol tərəf x olacaq, barmağımızın kəssici yeri, çıxdığı yerdən nöqtə olacaq. Deməli baxın burada nöqtə olacaq. Maqnit induksiyasını tapsaq Burda deməli şəkil müstəvisindən bizə doğrudur. Bu zaman sol baş barmağımızın deməli bizə amper qüvvəsinin istiqamətini göstərəcək. Maqnit induksiası şəkildə bizə doğrudur. Onda əlimizin içini şəkildə doğru tuturuq. Dörd barmaq cəliyan istiqamətində axır. Baxın, bu cür olacaqdır. Perpendikulyar olaraq açılmış baş barmaq amper qüvvəsini göstərir. Bu da yuxarı doğru olacaq. 86-da düzgün cavab oldu E variantı. 87-nin sualına baxırıq. Sonsuz uzun paralel naqillərdən cərəyan axır. Hansı ifadələr doğrudur? Baxın, burada deməli naqillərdən biri yuxarıdır, digəri aşağıdır. Deməli, bir-birlərini təlliyəcəklər. Bu zaman deməli, cərəyan naqillər bir-birini təlliyir. 2 doğrudur. Birinci naqilə təsir edən amper qüvvəsi sağa yönəlir. Baxın, bir-birlərini itələdiyinə görə, birinci naqilə təsir edən qüvvə, baxın, ikinci naqil tərəfindən birinciyə təsir edən qüvvə sağdan sola olacaq. Çünki bir-birlərini itəliyirlər. Birinci naqilə təsir edən amper qüvvəsi sola yönəlir, 4 doğrudur. Və baxın burada amper qüvvələri bir-birinə bərabər olacaq. F amper bərabərdir, deməli F amper 1 bərabərdir F amper 2-yə, bir də 5 uyğundur. 87-də düzgün cavab oldu 2, 4 və 5. 88-ci suala baxırıq. Uzunluğu 20 sm olan cəliyanın düz naqil induksiyası 0.8, deməli 0.3 Tesla olan bir cis magnet sahəsinə induksiya xətlərinə paralel yerləşmişdir. Deməli magnet sahəsinin hansına qədər bu hansı kəbə ilə təsir edər? Bizdən qüvvəni soruşur. F = I B L sinüs alfa-dan baxın. Əgər burada induksiya xətlərinə paralel yerləşibsə Deməli sinüs alfa paraleldə baxın, yəni 0-da yəni 180-də 0 alır da. Ondan amper qüvvəsinin qiyməti nəyə bərabər olar? 0-a bərabər olar. 89-cu suala baxırıq. Deməli, baxın burada da parallel yerləşibdi. Deməli sinüs 0 olacaq. Sinüs 0 olsa, maqnit sahəsi naqilə hansı qüvvə ilə təsir edər? Qüvvə ilə təsir etməyəcək, çünki amper qüvvəsi 0-a bərabərdir. 90-cı suala baxırıq. Aktiv sahəsinin uzunluğu 20 sm olan, naqil induksiyası 50 millitesla olan bir cismanın maqnit sahəsinə qüvvə xətlərinə perpendikulyar yerləşdirilmişdir. Naqilə axan cərəyan şiddəti 4 amperdir. Naqil amper qüvvə istiqamətində 10 sm yerini dəyişdikdə maqnit sahəsinin gördüyü dəyişi millicolla hesablayın. Baxın, burada yenə nəyə soruşur? Amper qüvvəsinin gördüyü dəyişi soruşur. Yazaram. A bərabərdir F amper S-dən O da bərabərdir EBLS-dan. Baxın, burada sinus alfa-nı yazmıram nəyə görə? Çünki perpendikulyarlarda demə 90 dərəcə olur və 90 dərəcədə sinusun qiyməti bizə məlumdur, 1 verir. Yəni onu yazmağın, yəni ehtiyac yoxdur yazmağa. Burada deməli qiymətlərin yerinə qoyub yazacağam. İ cərəyan şiddəti nə qədərdi? 4 amperdir. Yazıram 4 vurax. Maqnit induksiyası nə qədərdi? 50 millitesladır. Yazıram 50 vurax 10 üsünü -3. Sonra uzunluq nə qədərdi? 20 santimetr idi. Yazaram 20 * 10^-2. Vuraq. Yerdəşmə nə qədərdi? 10 santimetr idi. Yazaram 10 * 10^-2 elə 10^-1 deməkdir də. Deməli 4-ü 50-yə vursam neçə eləyər? 200 eləyər. 200-ü də vuraram 20-yə. Deməli 4000 eləyəcək də. 4000 yazaram 4 * 10^3 şəklində. Deməli baxın bunlar gedər nə qalacaq? 10 üs mənfi 3 vurax 10 üs mənfi 2 vurax 10 üs mənfi 1. Bura 10 üs mənfi 6 eləyəcək də. Vurax 10 üs mənfi 6. Baxın 10 üs mənfi 3-ü 10 üs mənfi 2-yə vursam 10 üs mənfi 5, 10 üs mənfi 5-i 10 üs mənfi 1-ə vursam 10 üs mənfi 6 eləyəcək. Deməli cavab neçə eləyər? 4 vurax 10 üs mənfi 3. cavab Baxın 10 üstü -3 nə deməkdir? Elə milli deməkdir də. Onda cavab neçə millic ol eləyək? 4 milli col eliyəcək. Ya cavablarda da bizdən millic olunu ifad etməyimizi deyir. Baxın millic ol da hesablayın. 94 düzgün cavab oldu 4. 91-ci sual yenə eynisidir. Baxın burada bir şey diqqətli olmalıdır. Perpendikulyar yönəlib ça ha baxın. Deməli perpendikulyar yönəlibdisə on perqüvəsin işini deməli tapa bilərik bizdən maqnit induksiyası modulu soruşur. A bərabərdir F amper S-dən, o da bərabərdir I B L S-dən maqnit induksiyasını soruşur. Onda B-yə bərabər olar. A bölək I L S-ə bərabər olar. İş nə qədərdir? 1.2 millicold. Yəni 1.2 vurax 10 üssü -3 bölək cərəyan şiddətinə qədərdir 3 amperdir. 3 vurax Sonra uzunluq nə qədərdir? 10 santimetrlidir. 10 * 10^-2, 10^-1 deməkdir. Yerdəşmə nə qədərdir? 20 santimetrlidir. Biz 91-ci suala baxırıq. Deməli axın şiddəti 3 amperdir. Uzunluğu 10 * 10^-2, 10^-1, aha. Baxın, yerdəşmə də 20 santimetrlidir. Yazaram. 20 vurax 10 üsə -2 bərabərdir. Baxın 10 üsə -2 ni 10 üsə -1-ə vursam neçə eləyər? 10 üsə -3 eləyər. Baxın yuxarıdakı bu ifadə ilə gedər, 10 üsə -3-lə gedər. Aşağıda nə qalacaq? Deməli yazaram 1.2 bölək 3-ü də vuraram 20-yə neçə eləyər? 60 eləyər də. 1.2 bölək 60 bu nə deməkdir? Deməli bu 1/15 deməkdir. Üz istəyəm. Baxın, burada sürəti deməli ona vursam 12 bölək aşağıda yazaram 600. Hər tərəfi 12-yə bölsəm 1 bölək 50 deməkdir. 150-yə bölsəm neçə el yar? 0, tam Deməli 1000-də 2 eliyəcək. Üz istəsəm 0.02 eliyəcək. 0.02 Tesla. Bizə indi nə deyir burada? Cavabı milli Tesla ilə hesablayın. 0.02 Teslalandır, deməli yazanım bu şəkildə 2 vurax 10 üstü -2. Milli deyirsə, milli deyirsə. Baxın buranı ona bölməliyəm. Buranı ona bölürəmsə digər tərəfdə, deməli, vuruqlardan birində ona vurmalıyəm. Olacaq 20 vuraq 10 üstdə -3. Baxın elə bizdən bu nə sonuçdur? 10 üstdə -3 milli demək. Cavab olacaq 20 milli tesla. 91 də bu şəkildə oldu. 92-ci suala baxırıq. Birdirs maqnit sahəsinin induksiya xətlərinə perpendikulyar yerləşdirilmiş naqildəki cərəyan şiddətini 3 dəfə azaldıqda ona təsir edən amper qüvvəsi 20 N azaldı. Naqilə təsir edən amper qüvvəsinin ilkin qiymətini hesablayın. Deməli, baxın, cərəyan şiddətini 3 dəfə azaldıqda, yəni I1 = 3 I2-yə amper qüvvəsi 20 N azaldı. F2 = F1 - 20-dir. Naqitə təsir edən amper qüvvəsin ilkin qiymətini hesablayın. F1 bizdən soruşulur. F1 bərabər sual. Baxın, düsturu yazsam F amper bərabərdir I B L sinus alfadan. Deməli F1-in F2-yə nisbəti bizə nəyi verir? Düzmü tənasbı basıldı cərəyan şiddətinə. I1-in I2-yə nisbətini verir. İndi bizdən F1-i soruşur. Yazaram F1 bölək F2-nin yerinə yazaram F1 - 20 F1 - 20 bərabərdir İ1-in yerinə yazaram 3i2 bölək i2-də öz qaydasına eyni yazdır. Baxın burdan i2-lər gedər, çarpaz vuraram. 3f1 - 60 = f1-ə. 3f1-dən f1-i çıxsam 2f1 eləyər. 2f1 bərabər olar 60-a. f1 də nəyə bərabər olar? 30 N-a bərabər olacaq. 92-də düzgün cavab oldu. Baxın elə bizdən f1-i soruşublar, tapdıq. 92-də düzgün cavab oldu 30 N. 93-cü suala baxırıq. Baxın, burada da eynisidir. Amper qüvvəsinin başlanğıc qiymətini soruşur. Deməli, cərəyan şiddəti 3 dəfə artırsa, artırsaq, yazaram i2 = 3i1-ə. Amper qüvvəsi 20 N artdı. F2 də bərabərdir F1 + 20-yə. Deməli, bizdən amper qüvvəsinin başlanğıc qiymətini, yəni i1-i soruşur. Bax i1 bərabərdir sual. Burada nə yəni yazaram? F1 / F2 = i1 / i2-yə. Bunu bilirik addan alındı. F1 = IB sinüs alfa dan. Burdan bilirik ki, qüvvə ilə cərəyan sıxlığı düzüm tənliyi tərcibə salıldı. Baxın, burada da yazdım onu. Deməli, F1-in yerinə yazaram F1, F2-nin yerinə yazaram F1 + 20. Şərtdə bunu bizə verilibdi. Baxın, verilənlər hissəsini yazmışam. Bölək I1. Deməli, I1 bölək I2-nin dəyərini yazaram 3 I1. Cərəyan sıxlığı 3 dəfə artdı. Baxın, I1-lər gedər, çarpaz qalanı. 3F1 = F1^20-yə. 3F1-dən F1-i çıxsam 2F1 bərabər olar 20-yə. F1 də bərabər olacaq 10 N-a. 90-cı düzgün cavab oldu 10 N. 94-cü suala baxırıq. Yeni vərəqdən yazacam. Bir cismin səsinin induksiya xətlərinə perpendikulyar yerləşmiş naqildəc cərəyan şiddəti 2 amper azaldıqda ona təsir edən amper qüvvəsi 3 dəfə azaldı. Naqildəc cərəyan şiddətinin ilkin qiymətini hesablayın. Yenə baxın, cərəyan şiddəti 2 dəfə 2 amper azalıbsa, cərəyan şiddət yazaram i2 bərabərdir i1 - 2. Ona təsir edən amper qüvvəsi 3 dəfə azaldı. F1 də bərabərdir 3F2-yə. Bizdən baxın cərayn ədədinin ikinci qiymətini, yəni I1-i soruşur. I1 bərabər sual bərabər yenə yazaram F2 bölək F1 bərabərdir I2 bölək I1-ə. Burda F2-ni yazaram elə F2, F1-in yerinə yazaram 3F2 bərabərdir I2-nin yerinə yazaram I1 - 2 bölək deməli I1-də olduğu qaydada yazsam elə bizdən bunu istəyir. Baxın burada F2-lər gedər. Çarpaz buranan. 3i1 - 6 = i1-ə. 3i1-dən i1-i çıxsam 2i1 = olar 6-ya. Bərabərliyin sağ tərəfinə keçirsək bu ifadəni, deməli işarə dəyişər, müsbət olar. Onda i1 nəyə bərabər olacaq? 3 amperə bərabər olacaq. Baxın elə bizdən də i1-i soruşur çətdə. 94 94-də düzgün cavab oldu 3 amper. 95-in suala baxırıq. Bir cisim maqnit sahəsinin induksiyası xətlərinə perpendikulyar yerləşmiş naqillik cərayəşdəti 2 amper artdıqda ona təsir edən amper güvəsi 5 dəfə artdı. Naqidək cərayəşdətin üçün qiymətini hesablayın. Yenə eyni qaydada həll edəcəyik. Cərayəşdəti 2, 2 amper artdıqda i2 = i1^2 amper güvəsi 5 dəfə artdı. f2 = 5f1 -ə. Bizə nə soruşur? Cərayn ştatının ilkin qiymətini, yəni i1-i soruşur. i1 bərabərdir sual. Yenə yəni, yazıram f2 bölək f1 bərabərdir i2 bölək i1-ə. f2-nin yerinə yazaram 5f1 bölək f1 olduğu qaydada yazsam bərabərdir i2-nin yerinə yazaram i1 üstə gələk 2. i1 üstə gələn 2 bölək i1. f1-lər gedər, çarpaz vuracağam yenə. Yəni. 5i1 bərabərdir i1 üstə gələk 2. 5i1-dən i1-i çıxsam 4i1 bərabər olar 2-yə. Deməli, hər tərəfdə 4-ə bölsəm i1 nəyə bərabər olar? 0.5 amperə bərabər olacaq. 95-də düzgün cavab oldu 0.5 amper. 96-cı sual. Yoldaşlar baxım, 96-cı sual 97-ci sualla eyni tipdir. Sadəcə bu əvvəlcədən işlənilib deyə mən burada oxların görmürəm istiqamətini. Bunu sizə öhdənizə buraxıram. Nəsə aydın olmasa, deməli şərhlə hissəsini yaza bilərsiniz və yaxud WhatsApp-dan deməli mənə bu sualı göndərə bilərsiniz. Şəkli şəklinin deməli WhatsApp-dan mənə göndərə bilərsiniz. 97-ci suala baxırıq. Eyni tiplidir. Eyni cərayən şiddətə xan 3 paralel naqil bir-birindən bərabər məsafədə yerləşdirilmişdir. Bu naqillər və onları tərs edən amper qüvvələrinin əvəzləyicisinin istiqaməti arasında uyğunluğunu müəyyən edin. Baxın, birinci naqillə ikinci naqil əks istiqamətdə. Deməli, caryanlar əks istiqamətdə axacaq. Bu zaman naqillər bir-birini itəliyəcək. Birinci naqilə təsir edən qüvvə, baxın, itələdiyinə görə iki tərəfindən, ikinci naqil tərəfindən itələdiyinə görə yuxarı doğru olacaq. Bir daha uyğun oldu, A. İkinci naqilə baxırıq. Deməli, ikinci naqillə birinci naqil əks istiqamətdədir. İkinci naqillə üçüncü naqil də həmçinin əks istiqamətdədir. Üç bunu yuxarı doğru itəliyər. Bir də bu aşağı doğru itəliyər. Bu zaman amper qüvvəsi nəyə bərabər olar? 0-a bərabər olar. 3-ə uyğun oldu deməli. 2-yə uyğun oldu E. Bütün suala baxırıq. Az əvvəl də qeyd elədim ki, ikinci naqil ilə üçüncü naqil bir-birini deməli itəliyəcək, çünki əks istiqamətdən əlibdi. Bu zaman ikinci naqil tərəfindən üçüncü naqilə aşağıya doğru qüvvə tətbiq olunacaq. Deməli 3-ə də uyğun olacaq aşağı D variantı. A2E3D 98-ci suala baxırıq. Uyğunluğunu müəyyən edin deyir. Cərəyanlı naqil birincis magnet sahəsində tarazlıqdadır. Naqildəki cərəyan şiddəti baxın burada şərtlər verilib. Əgər cərəyan şiddəti artarsa, F amper bərabərdir IB sinus alfa-dan. Bu zaman amper qüvvəsi də artar. Amper qüvvəsi artarsa, amper deməli qüvvə Ağırlıq amper güvəsi ağırlıq qüvvəsindən böyük olur və bu zaman naqil yuxarı hərəkət edəcək. Deməli, birə uyğun oldu A. B variantı naqil aşağı hərəkət edər. Bu zaman deməli, naqilləşcəyən şiddəti azalmalıdır. Əgər naqilləşcəyən şiddəti azalarsa, amper güvəsi də azalır və bu zaman ağırlıq qüvvəsi amper güvəsindən böyük olacaq. Deməli, cisim aşağıya düşər. Deməli, birə uyğun oldu A, 2-yə uyğun oldu B. Naqilə təsir edən ağırlıq qüvvəsi azalır. Ondan qabaq C variantına baxırıq. Naqilə təsir edən amper qüvvəsi artar. Deməli baxın, həmçinin naqilə təsir edən amper qüvvəsi artarsa, cərəyan şiddəti artmalı da. Bağlıq düstur dedim. F amper bərabərdir I B L sinus alfadan. Göründüyü kimi F I-dən, yəni amper qüvvəsi cərəyan şiddətinə düzmü təsirsiz basıldı. Bir də həmçinin C uyğun gələcək. Sonra D variantına baxırıq. Naqilə təsir edən ağırlıq qüvvəsi azalır. Yəni fərqi yoxdur. İstər cəhən işlətmə şiddətini artıraq, istər azaldaq və ya uxt istər sabit saxlaq. Naqilə təsir edən ağırlıq qüvvəsi dəyişməyəcək, sabit qalacaq. Ağırlıq qüvvəsi aşağıya doğru yönəlir, qiymət dəyişməyəcək. Naqilə təsir edən amper qüvvəsi sabit qalır. Bu zaman cəhən işlətmə şiddəti sabit saxlamalıyıq. Yəni cəhən şiddət sabit qaldıqda naqilə təsir edən amper qüvvəsi sabit qalır. Yoldaşlar 2yə e uyğun olacaq. Deməli B variantı 3-ə uyğundur. Naqil aşağı hərəkət edər, bu zaman cərayış şiddəti azalmalıdır. Cərayış şiddəti azalarsa amper gücəsi də azalır və ə, amper gücəsinin qiyməti ağırlıq qüvvəsinin qiymətindən kiçik olur. Deməli cisim aşağıya doğru düşər. Deməli B də uyğun oldu 3-ə. 1 AC 2E 3B 99-cu suala baxırıq. Burda da yenə eynisidir şəkildə göstərilən naqidlı bircins maqnit sahəsi tarazıqdır. Maqnit sahəsinin induksiyasını. Baxın, induksiya da həmçinin cərayən şiddəti kimi amper güvəsi ilə düz mütənasibdir. Çünki F amper induksiyasını bilirəm. F amper bərabərdir I B L sinus alfa-nın. Gördüyünüz kimi F amper B-dən, yəni amper güvəsi induksiyadan maqnit induksiyasına düz mütənasibdir. Əgər maqnit induksiyasını artırsaq cisim deməli 10 amper qüvvə sartdar və cisim yuxarı doğru hərəkət edir. Naqil təsiri ilə amper qüvvə sartdar və cisim yuxarı naqil yuxarı hərəkət edir. Birə uyğun oldu AC. Sabit saxlasaq yenə amper qüvvəsi sabit qalacaq. 2-yə uyğun oldu E. Maqnit sahəsi induksiyası azalsa da, deməli amper qüvvəsi azalar və bu zaman amper qüvvəsi ağırlıq qüvvəsindən kiçik olacaq. Baxın bura da mg ağırlıq qüvvəsi yəni aşağı doğru. Bu zaman naqil aşağıya düşür. Deməli 3-ə də uyğun oldu B. Həmçinin ə, amper güvəsi az azal azalır. Hə, amper güvəsi azalır verməyibdi. Naqit təsiri ilə ağırlıq güvəsi azalır, bu da yenə dəyişməyəcək. 1-ə uyğun oldu A, 2-yə uyğun oldu E, 3-ə uyğun oldu B. Yoldaşlar, 100-cü sualı deməli mən Başa düşə bilmirəm. Yəni da oxların istiqamətini burada görənmirəm. Ona görə 100-cü sualı da sizin öhdəliyinizə buraxıram. Aydın olmasa əgər siz şəklinin çəkib mənə göndərə bilərsiniz. Məndə əvvəlcədən işləndiyinə görə topla burada həll edə bilmirəm. Amma bu tip məsələyə baxmışıq. Yəni əvvəl baxın. Eynilə 73, 74, 75, 76-cı tipli tapşırıqlarda kim olacaq? Əgər eynidirsə bir-birini cəzb edəcək, əks işarəli dsə bir-birini itəliyəcək, yüzdə eyni qaydada yazırsınız. Əgər nə aydın olmasa, ə, soruşmağı unutmayın. Yoldaşlar, bir daha xatırlatmaq istəyirəm ki, maqnit sahəsinə qədər bütün testlərin izahı, həmçinin 1-ci hissə test toplusunda bütün tapşırıqların izahlandırılıları kanalımda var. Videolar hissəsinə daxil olub istədiyiniz mövzunun suallarının izahlandırillərinə baxa bilərsiniz. Yəni istədiyiniz sualın izahlı ədəlməsa oxşar tipli sin izahlarına baxın mütləq şəkli onu deməli izahını vermişəm digərində özünüz yaza bilərsiniz oldu yoldaşlar bu günli bu qədər sağ olun